Your Excellency Mr. President. Zat alelere Cənab Prezident. Dear participants. Hörmətli konferans iştirakçıları. On behalf of bütün iştirakçılar adından bugün bizim konferansda iştirakına ve regionun geleceği ile bağlı bizimle bakışını paylaşmak isteyene göre Prezident İlham Əliyev'e teşekkürümü bildirmekten şeref duyuram. President Aliyev is the founder bizim universitet Prezident Əliyev tərəfindən təsis edilib və o hər zaman ölkədə təhsil sahəsində islahatların tərəfdarı olub. Onun Azərbaycanda müasir universitetlə bağlı baxışı və həmin universitetin elm və siyasətlə bağlı müzakirələrin aparılması üçün beynəlxalq platformaya çevrilməsi bizim bugünkü tədbirə tam uyğundur. Mr. President, çünkü AD Universiteti bu konferansın esas teşkilatçılarındandır. Cənab Prezident, sizi universitetimizde salamlayır. Fürsətdən istifadə edib sizi professor, müəllim ve tələbə heyəti adından Qarabağ müharibəsində mühüm qələbə münasibətiyle təbrik etmək istəyirəm. Bu qələbə nəticəsində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış torpaqları işğaldan azad edildi və ölkəmizin ərazi bütövlüyü bərpa olundu. Biz 30 il ərzində bu günlərin həsrətində idik və sizin liderliyiniz və həyatlarını qurban vermiş qəhrəmanlarımızın sayəsində Azərbaycan xalqı bu zəfər sevincini yaşamışdı. Hörmətli tədbir iştirakçıları, biz bu müzakirələri sizin Ağdam'a, Qarabağın azad olunmuş rayonlarından birinə səfərinizdən sonra keçirdik. Orada siz dağıntıların ve Ermənistanın işğalının qorxunç nəticələrinin şahidi oldunuz. Müharibə başa çatıb ve artık indi Cənubi Qafqaz üçün inkişaf və əməkdaşlığa hesablanmış yeni baxışın formalaşmasına ehtiyac var ki, Qarabağın dünyanın ən gözəl bölgələrindən birinə çevrilməsi mümkün olsun. Bizim universitetin professor və müəllim heyəti siyasətlə bağlı müxtəlif toplantıların keçirilməsində iştirak etmiş və hökumətimizə yenidən qurma işlərində yardım etmək məqsədilə qaçqın və məcburi köçkünlərin doğma yurtlarına geri dönmələri mövzusunda rəy sorğusu təşkil etmişdi. Sizin töhfəniz və ideyalarınız bizim işimiz üçün faydalı olacaq. Sizə Bakıya səfər etməyiniz və konferansımızda iştirak etdiyinizə görə təşəkkürü bildiririk. Cənab Prezident, bir daha bizə vaxt ayırdığınıza görə təşəkkür edir və böyük şərəf hissi ilə sözü sizə verirəm. Sağ olun. Thank you. Sağ olun. First of all, I'd like to express gratitude to ADA University ve onun rektoru Hafiz Paşayevə belə bir tədbirin təşkilinə görə təşəkkürümü bildirmək istəyirəm. Şadam ki, nispətən qısa bir zamanda ADA Universiteti Azərbaycanın aparıcı universitetlərindən birinə çevrildi və geniş beynəlxalq əlaqələrə malikdir. Həmçinin mən tədbir iştirakçılarına da minnətdarlığımı bildirirəm. Təsəvvür edə bilərsiniz ki, müharibədən sonraki vəziyyət olduqca həssasdır. Atəşkəsə əməl olunsa da, münaqişədən sonraki inkişafla bağlı çoxsaylı suallar var və bu konferansın mövzusu da münaqişədən sonra inkişaf və əməkdaşlıqdır. Post-conflict development and cooperation. Therefore, once again, bir daha bütün iştirakçılara teşekkür edirəm. Biz bunu yalnız regionda cərəyan edən hadisələrə marağın deyil. Eyni zamanda 30 il ərzində Ermənistanın işğalından əziyyət çəkən Azərbaycan xalqı ilə həmrəyliyimizin əlaməti hesab edirik. Münaqişədən sonraki inkişaf mövzusuna toxunmazdan əvvəl başa düşülməlidir ki, bizim torpaqlarımız 30 ilə yaxın işğal altında olub. Biz ailə üzvlərini itirmiş, özlərinin doğma yurtlarında yaşamaqla bağlı fundamental hüquqlardan məhrum edilmiş insanların taleyini bir kənara qoya bilmərik. Biz Ermənistan ordusu tərəfindən törədilmiş vəhşilikləri unuda bilmərik. Biz heç vaxt Ermənistan
və qondarma Dağlıq Qarabağ rejiminin rəhbərliyi tərəfindən törədilmiş Xocalı soyqırımını və günahsız qurbanların xatirəsini unutmayacaq. Bu səbəbdən həmin yaddaşın bizimlə qalacağını anlamaq olduqca vacibdir. Bu yaddaş qəlblərimizdə yaşayacaq. Eyni zamanda biz gələcəyə baxmalıyıq. İşğaldan azad olunmuş ərazilərdəki dağıntıların miqyası bizim ən pis gözləntimizdən də qorxmuşdur. Bizim şəhər və kəndlərimizdə ermənilər tərəfindən nələrin törədildiyi haqqında təsəvvürümüz var idi. Vaxtaşırı video materiallar təqdim olunurdu. O torpaqlara səfər edə bilən xarici nümayəndələr tərəfindən məlumatlar verilirdi. Yeri gəlmişkən, bəlkə bilirsiniz ki, o vaxtçı Dağlıq Qarabağa qanunsuz səfər edən əcnəbilər sizin səfər etdiyiniz ərazilərə gəlmək hüququndan məhrum idi. Onlar keçmiş Dağlıq Qarabağ, İnzibati vilayətinin ətrafında yerləşən Ağdam, Füzuli və digər rayonlara səfər etmək hüququndan məhrum idi. Səbəb ondan ibarət idi ki, Ermənistan hökuməti onların həmin ərazilərdə olan dağıntıların işğalın Azərbaycanlara qarşı olan nifrətin nəticəsinin şahidə olmasını istəmirdi. Aydındır ki, həmin ərazilər birinci Qarabağ müharibəsi dayandıqdan sonra viran qoyulmuşdur. Çünki müharibə gedə-gedə şəhər və kəndləri dağıtmaq mümkün olmazdı. Onlar bunu bilərəkdən Azərbaycan mədəniyyətinin izini itirmək, bu torpaqları bizim yaddaşımızdan silmək və həmin ərazilərin mənşəyini dəyişdirmək məqsədi ilə ediblər. Beləliklə, burada Azərbaycan xalqının hissləri başa düşülməlidir. Biz artıq həmin torpaqlara qayıdaraq, işğalçı erməni qüvvələrinin bizim tarixi və dini abidələrimizi, şəhər və kəndlərimizi necə viran etdiyini şahidiyik. Bu isə münaqişədən sonraki dövrdə addımlarımızın planlaşdırılması baxımından mühüm faktordur. Siz hansı hadisələrin baş verdiyini yaxşı bilirsiniz. Siz proseslə maraqlanan şəxslərsiniz və burada 30 illik işğalla bağlı geniş danışmağa ehtiyac duymuram. Mən burada çıxışımı dayandırmaq və müzakirələrə daha çox vaxt ayırmaq istəyirəm. Bir daha iştirakınızə görə sağ olun. Once again for being with us. Thank you, Mr. President. Sağ olun, cənab prezident. İcazənizlə tədbirimizin sual-cavab hissəsinə keçmək istərdik. Burada 10 nəfərdən artıq iştirakçı söz almaq arzusunu ifadə edib. Söz ATƏT-in Minsk qrupunun sabiq həmsədri Metyu Brazaya verilir. Təşəkkür edirəm, cənab prezident. Bugün sizinlə birlikdə olmaq mənim üçün şərəfdir. Sizi bu yeni dünyada görməkdən çox şadam. Çıxışınızda qeyd etdiyiniz son məqama, Ermənistan və Azərbaycanda insanların yanaşması məsələsinə toxunmaq istəyirəm. Azərbaycan innovasiya, texnologiya və taktika ilə yanaşı misilsiz cəsarət nəticəsində həll edici qələbə qazanmışdır. Bəziləri bəlkə də bunu dərk eləmir, ancaq siz təmkinli şəkildə müharibə apardınız. Qarşı tərəfin mülki infrastrukturuna zərər və mülki vətəndaşlar arasında itki minimal səviyyədə olmuşdur. Siz müharibənin hərbi fazasını Şuşadakı qələbənizdən sonra dayandırmaqla strateji baxış nümayiş etdirdiniz. Müharibə zamanı vurğulanan hədəflər əslində illər boyu aparılmış danışıqların, ilkin razılaşmaların 2009-cu ildə razılaşdırılmış baza prinsipləri ilə uzlaşırdı. Gecənə istisna Dağlıq Qarabağın hüquqi statusu ilə bağlıdır. Onun da səbəbi odur ki, Ermənistan münaqişənin dinç yolla həllini qəbul etmədi və nəticədə müharibədə məğlub oldu. Mənim sualım belədir. Ermənistan dərk edirmi ki, siz müharibəni təmkinli qaydada aparmışsınız və bu, bir müddətdən sonra xalqlar arasında hansısa barışıqla nəticələnə bilərmi?
Reconciliation. Oh, and the second question is, tədbirin sonunda bizimlə foto çəkiliş çəkdirmək istəyiniz varmı? Əlbəttə, çəkdirərik. Thank you very much. Thank you. Çıxışınıza görə sizə təşəkkür edirəm. Siz danışıqlar prosesində birbaşa iştirak edən şəxs olmuşsunuz. Bizim və Ermənistanın mövqeyinin nədən ibarət olduğunu yaxşı bilirsiniz. Azərbaycanın mövqeyi hər zaman konstruktiv olub. Sizin keçmiş həmkarlarınız, Minsk qrupunun Fransa və Rusiyadan olan həmsədrlərlə görüşlər zamanı qeyd olunurdu ki, Azərbaycan münaqişənin tezliklə həllinin tərəfdarı idi. Çünki əziyyət çəkən tərəf də biz idik. Danışıqlar zamanı məndə güclü bir his var idi və mən bunu sizə deyirdim ki, Ermənistan münaqişənin həllini istəmir və bunun üçün əlindən gələn edir. Biz torpaqları azad edəndən sonra orada 100 milyonlarla dollar hesabına başa gəlmiş nəhəng istehkamlar, minalanmış sahələr və müdafiə sədlərinin qurulduğunun şahidi olduq. Aydındır ki, onlar bunu torpaqlarımızı əbədi işğal altında saxlamaq üçün etmişdilər. Onların taktikası danışıqlarda iştirak etmək, müəyyən məsələlərə razılıq vermək, digərlərini qəbul etməyərək prosesi imitasiya ilə məşğul olmaqdan. Həll edici qərar verməyə gəldikdə isə geriyə addım atmaqdan ibarət idi. Mən burada əvvəlki hökuməti nəzərdə tuturam. Bu, Fransada, Rambuye görüşündə baş vermişdi. 2009-cu ildə Ermənistan Dağlıq Qarabağın ətrafında olan rayonların Azərbaycana qaytarılmasını və dırnaqarası statusun gələcək danışıqlar predmet olmasını nəzərdə tutan münaqişənin həlli formulasını rədd etdi. Yəni, məsələ bu yerdə idi və siz bunu çox yaxşı bilirsiniz. Bizim müharibə zamanı davranışımıza gəldikdə, artıq müharibənin ilk günlərindən bəlli idi ki, Azərbaycan yalnız 21-ci əsrin müharibəsini deyil, eyni zamanda yeni mənəvi qaydalar əsasında döyüş aparır. Mənim hərbiçilərimizə verdiyim ilk əmrlərdən biri ləyaqətlə, təmkinlə davranmaları və mülkü vətəndaşlara zərər verməməyə maksimum çalışmaqla bağlı idi. Bunun nəticəsində Ermənistan tərəfinin mülkü vətəndaşlar arasında itkiləri 40 nəfərdən az oldu. Biz ərazilərimizi azad edirdik və bu ərazilərin bir hissəsində qanunsuz məskunlaşma aparılmışdı. Beləliklə, bizim hücum əməliyyatlarımız və texniki vasitələrimizin yeganə hədəfləri hərbi hədəfləri idi. Həmin 40 nəfər mülkü erməninin böyük bir hissəsi də hərbi əməliyyatlarda iştirak edənlər idi. Bu mülkü vətəndaşlar hərbi hissələrə çağırılmış və əməliyyatlara cəlb olunmuşlar. Ermənilər tərəfindən tərk edilmiş mülkü vətəndaşları olan münasibətimiz də bizim humanist siyasətimizin və ordumuzun humanist davranışının təzahürüdür. Məsələn, Hadrut bölgəsində bir neçə yaşlı insan tərk edilmişdi. Bizim hərbiçilər ora gəldikdə bu insanlar qorxu içərisində idi. Həmin ermənilər keçmişdə azərbaycanlılar arasında yaşadıqlarından səlis Azərbaycan dilində danışırdılar. Onlar bizim xəstəxanaya aparıldı. Daha sonra biz Qırmızı Xaç Komitəsinin iştirakı ilə onları təhvil vermək istəyəndə Ermənistan imtina etdi. Yaşlı insanların birinin səhhəti pis idi və onlar dedilər ki, biz onu qəbul etmirik. Beləliklə, həmin şəxs Qırmızı Xaç Komitəsinin iştirakı ilə Azərbaycanda xəstəxanaya yerləşdirildi. O ki, qaldı bizim müharibə zamanı davranışımız, Ermənistan tərəfindən düzgün qiymətləndirilirmi sualına, mənim cavabım xeyirdir və bu
Çox təəssüf doğuran haldır. Biz münaqişədən sonraki inkişafdan danışırıq və gələcək barışığı apara biləcək müəyyən elementlər üzərində diqqətimizi cəmləşdirməliyik. Lakin Ermənistanda o qədər uzun müddət dövründə Azərbaycana qarşı demonizasiya siyasəti, uydurmalar, Azərbaycanlıları düşmən, Azərbaycanın isə sanki Ermənistanı və Qarabağı işğal edən formada təqdimatı hökm sürüb ki, cəmiyyətin bunun əksini dərk etməsi üçün vaxt tələb olunacaq. Yalnız müharibə zamanı deyil, biz müharibədən sonra da eyni davranış nümayiş etdirdik. Biz 1500-dən artıq erməni əsgərinin cəsədlərini Ermənistana təhvil vermişik. Biz Rusiya sülhməramları ilə birlikdə axtarış əməliyyatlarında iştirak edirik. Onda deməliyəm ki, birinci Qarabağ müharibəsində bizim 4000 hərbiçimiz itkin düşüb və bir cəsəd belə bizə qaytarılmayıb. Budur aramızda olan fərq. Biz dəmir yolumuz vasitəsilə Rusiya sülhməramlı qüvvələrinə maneəsiz nəqliyyat və logistika dəstəyini təmin edirik. Onlar dəmir yolu vasitəsilə yüklərini Bərdəyə daşıyır, bu yüklərin hava yolu ilə İrəvana, oradan isə 5-6 saat avtomaşınlarla Laçın dəhlizindən daşınmasından daha tez və ucuz başa gəlir. Mən digər çoxsaylı nümunələr sadalaya bilərəm. Biz Rusiya ərazisində təmir işlərinin aparılması ilə əlaqədar Qazprom şirkətinə, Azərbaycan üzərindən Ermənistana təbii qazın nəqlinə icazə vermişik. Biz yox da deyə bilərdik, ancaq biz buna icazə verdik. Bu da bir göstəricidir, bir jestdir. Biz Zəngilan və Qubadlı rayonları ərazisində ermənilərə 21 kilometr uzunluğunda yolumuzdan istifadə etməyə icazə verdik. Həmin yol Azərbaycan ərazisindədir və əvvəllər ermənilər tərəfindən istifadə edilib. Biz buna mane olmadıq, ancaq müharibə dövründə işğal altında saxladıqları ərazilərdə bizə 1 metr irəli hərəkət etməyə icazə verirdilərmi? Xeyr, yəni bütün bunlar birtərəfli qaydada atılmış addımlardır. Bu yalnız jest deyil, bu müharibə səhifəsini çevirməklə bağlı düşünülmüş siyasətdir. Giriş nitqində ermənilərin bizə qarşı törətdiklərini heç vaxt unutmayacağımızı qeyd etməklə yanaşıb bildirmək istəyirəm ki, biz gələcəyə baxmalıyıq. Hesab edirəm ki, burada biz Ermənistanın vətəndaş cəmiyyətinin daha fəal olmasını gözləyirik. Çünki bugün Ermənistanda nə hökumət, nə də müxalifət, Azərbaycan haqqında nəinki müsbət, heç neytral fikir söyləmək iqtidarında deyil. Bu, Azərbaycana fobiya konsepti. 10 illiklər ərzində Azərbaycanlılara qarşı nifrətin aşılanması əslində erməniləri hüquqlarından məhrum edir. Ancaq hesab edirəm ki, onlar özlərində cəsarət tapmalı. Erməni xalqına həqiqəti söyləməlidir. Müharibə artıq tarixdə qalıb, münaqişə həll edilib və biz gələcəyə baxmalıyıq. In our list, our second question for Mr. Lawrence Broyers, Reconciliation Resources. Söz verilir Lawrence Broyers'ə. Mr. Broyers, floor is yours. Buyurun. Thank you for this opportunity. Bu imkana görə çox sağ olun. Cənab Prezident, 90-cı illərin sonunda Azərbaycanda belə bir fikir var idi ki, vətəndaş cəmiyyəti və qeyri-hökumət təşkilatları münaqişə başa çatdıqdan sonra etimadın gücləndirilməsi baxımından işlər görə bilər. Siz qeyd etdiniz ki, münaqişə başa çatıb. Bu mənada vətəndaş cəmiyyətləri, sülhün möhkəmləndirilməsi və regionda yeni baxışla bağlı hansı rol oynaya bilər? Təşəkkür edirəm. Hesab edirəm ki, onlar mühüm rol oynaya bilər. Xüsusilə də mənim Ermənistanın siyasi segmentindən gözləntilərim haqqında fikirlərimin fonunda. Burada barışıqla bağlı addımların atılması üçün vətəndaş cəmiyyətinin fəaliyyəti ilə bağlı geniş imkanlar mövcuddur. Sizin də bununla bağlı bəlkə məlumatınız var. Ermənistanın vətəndaş cəmiyyətinin çox azsaylı nümayəndələri var ki, Azərbaycanla sülh barəsində danışsın.
and public attacks and some Belefçi söyleyenler ise ictimai təqiblərə, bəzən fiziki hücumlara məruz qalır. Armenian politicians call onlara xəyanətkar deyilir və erməni siyasətçiləri onları türk adlandırır. Bu isə onların siyasi jargon dilində yəqin ki təhqir deməkdir. Yəni siyasətçilər onlara hədə qorxu gəlir. Biz hətta münaqişə dövründə vətəndaş cəmiyyətinin nümayəndələri arasında körpü yaratmaq cəhdlərini etmişik. İki dəfə belə bir nümayəndə heyəti Ermənistanda və Qarabağda səfərdə oldu. Onlar da Bakıya səfər etdilər. Lakin vətəndaş cəmiyyətinin nümayəndələri, jurnalistlər və parlament üzvlərinin ikinci səfərindən sonra erməni tərəfi bunu dayandırdı. Mən Ermənistanın o zamanki prezidenti Sarkisyandan soruşanda ki, bunu niyə dayandırdınız? Cavab verə bilmədi. Sonra məlum oldu ki, onlar müəyyən yaxınlaşma, müəyyən əməkdaşlıq elementlərinin yarana biləcəyindən qorxdular. Yəni, onlar hər zaman buna mane olurdular. Ancaq indi onlar fərqli vəziyyətdədir. Biz mesajlarımızı Ermənistan cəmiyyətinə çatdırmaq iqtidarında olmalıyıq. Bu baxımdan resurslar məhduddur. Ermənistanda ictimai mühitə hökumət tərəfindən ciddi nəzarət olunur. Və dediyim kimi, Azərbaycanla bağlı deyilən istənilən müsbət söz xəyanət hesab olunur. Bu səbəbdən beynəlxalq təşkilatlar, xüsusilə də münaqişədən sonraki dövrdə barışıq və münasibətlərin normallaşdırılması, ha belə etimad quruculuğu tədbirləri sayəsində təcrübəsi olanlar daha fəal ola bilərlər. Bu işdə qeyri-hökumət təşkilatlarının rolu böyük ola bilər və Azərbaycan bu məsələdə qeyri-hökumət təşkilatları ilə çalışmağa hazırdır. Söz verilir Carlo Frattiya. Təşəkkür edirəm, cənab prezident. İştirakımdan şərəf duyuram. Mənim sualım yenidən qurma ilə bağlıdır. Azərbaycanın tərəfdaşları bu işdə sizə necə kömək edə bilər? İtaliya-Azərbaycan münasibətlərini xüsusi qeyd etmək istəyirəm. 2020-ci il münasibətlərimiz üçün mühüm il olmuşdur. Mən Cənub Qaz dəhlizinin nəhayət istifadəyə verilməsini nəzərdə tuturam. Ancaq zənnimcə, burada söhbət daha geniş təmasların nəticəsindən gelir. Sizin ötən ilin fevralında İtaliyaya dövlət səfəriniz dönüş nöqtəsi olmuşdur. Səfər zamanı çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair bircə bəyannamənin imzalanması ilə İtaliya ilk dəfə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı sadiqliyini vurguladı. Bu, İtaliyanın ötən illər ərzində apardığı siyasətdən uzaqlaşması və bəzi Avropa İttifaqına üzv olan dostlarımızın siyasətindən uzaqlaşması demək idi. Həmin öhdəlik müharibədən sonra da rəmzi olaraq yenidən vurğulandı. İtaliyanın yüksək rütbəli rəsmlərindən ibarət nümayəndə heyətinin azad olunmuş ərazilərə səfər etməsindən sonra cənab prezident, siz qeyd etdiniz ki, Azərbaycan yenidən qurma işlərində İtaliya ilə sıx əməkdaşlıq etmək əzmindədir. Mənim sualım belədir. Hazırda vəziyyət necədir və gələcəklə bağlı gözləntilər nədən ibarətdir? İtaliya yalnız yenidən qurma prosesində deyil, barışıq mövzusunda da necə köməkliyə edə bilər? Sağ olun. Təşəkkür edirəm. Sizin iki tərəfli tərəfdaşlığımızla bağlı dediklərinizlə tamamilə razıyam. İtaliya bizim yaxın dostumuz və tərəfdaşımızdır. Mən ötən il İtaliyaya dövlət səfərimi yaxşı xatırlayıram. Bildiyiniz kimi, ondan əvvəl İtaliyanın prezidenti cənab Mattarella Azərbaycana dövlət səfərinə gəlmişdi. Mənim səfərim strateji dialoqun davamı idi.
Qeyd etdiyiniz kimi, biz strateji tərəfdaşlıqla bağlı sənəd imzaladıq. Bu, ikinci belə bir sənəd idi. Birincisi, bir neçə il ondan əvvəl imzalanmışdı. Bu, bizim qarşılıqlı sadiqliyimizi nümayiş etdirir. Qeyd etdiyiniz kimi, biz İtaliyaya münaqişənin həlli ilə bağlı bir mənalı və ədalətli yanaşmaya görə minnətdarıq. Biz bilirik ki, bu mövqeyi aydın ifadə etmək o qədər də asan məsələ deyil. Xüsusilə də Avropa İttifaqı ailəsində Ermənistanın güclü tərəfdarları var. Onlar hər zaman münaqişə qurbanı ilə işğalçı qüvvələri eyni tərəziyə qoymağa çalışıblar. Yəni, mövqeyiniz bu əməkdaşlığın vacib əlaməti olub. Onu da deyə bilərəm ki, biz artıq Avropa İttifaqının 9 üzvü ilə strateji tərəfdaşlıq haqqında sənədlər imzalamışıq və zənnimcə İtaliya ilə olan təcrübəmiz onları bu işdə həvəsləndirib. Bizim siyasi əlaqələrimiz əladır. Biz güclü əməkdaşlığı davam etdiririk. Bu əməkdaşlıq müharibə zamanı və müharibədən sonraki dövrdə sınaqdan keçib. Və qeyd etdiyiniz kimi, İtaliya nümayəndə heyətinin azad olunmuş ərazilərə səfəri tərəfimizdən dəstəyin növbəti əlaməti hesab edilmişdir. Yenidən qurma ilə planlaşdırmanın ilk günlərindən biz İtaliya şirkətlərini dəvət etdik. Bu dəvət İtaliyanın ölkəmizdəki səfirliyi vasitəsilə edildi. Yeri gəlmişkən, artıq fəaliyyət müddətini başa vurmuş səfiriniz İtaliyanın maraqlarının və İtaliya işgüzar dairələrinin ölkəmizdə təşviqi baxımından olduqca fəal idi. O, Azərbaycanın yaxşı dostuydu. Beləliklə, biz İtaliyanın ölkəmizdəki səfirliyinə müraciət edərək, İtalyan şirkətləri ilə bağlı tövsiyələr verməyi xahiş etdik. Bizim əvvəlki illərdə təmaslarımız olub, çünki İtalyan şirkətləri ölkəmizdə böyük layihələr icra ediblər ki, bura neft kimya, neft emalı, tikinti və memarlıq layihələri daxildir. İşə artıq start verilib və biz İtalyan şirkətlərinin iştirakını genişləndirmək arasındayız. Mən bildirmişdim ki, müharibədən sonra biz dost ölkələrdən olan şirkətləri dəvət edəcəyik. Bu, təbii haldır, çünki müharibə bizim üçün kimin kim olduğunun aydın göstəricisi idi. Əlbəttə, bizim bu və ya digər ölkənin mövqeyi ilə bağlı müəyyən ehtimallarımız var idi. Ancaq 100% əminlik yox idi. Və burada müharibə hər şeyi aydın göstərdi. İtalyan şirkətlərinin artıq dəvət edildiyi sahələrə gəldikdə, biz muzey və müharibə memoriallarının yaradılması işinə İtalyan şirkətlərini cəlb etmişik. Biz yalnız Bakıda deyil, digər şəhərlərdə, o cümlədən azad olunmuş ərazilərdə də zəfər muzeyləri və müharibə memorialları yaradacaq. Bu bir sahədir. İtalyan şirkətlərini dəvət etdiyimiz digər sahə enerji istehsalıdır. Müharibədən sonra nəinki təmaslar qurulub, hətta ilkin sənədlər belə imzalanıb. Azad olunmuş ərazilərdə enerji istehsalı üçün nəhəng potensial var. Xüsusilə də söhbət bərpa olunan enerji mənbələrindən, su, günəş və küləkdən əldə olunan enerjidən gedir. Dediyim kimi, ilkin sənədlər artıq imzalanıb. Biz azad olunmuş ərazilərdə İtaliyanın kənd təsərrüfatının inkişafı təcrübəsindən də faydalanmaq niyyətindəyik. Çünki həmin ərazilər münbit torpağa malikdir və orada maksimum məhsuldarlıq əldə etmək olar. Deyə bilərəm ki, hazırda Azərbaycanlı həmkarları ilə fəaliyyətə başlamış xarici şirkətlər, yalnız Türkiyə, İtaliya və Böyük Britaniyadandır. Əlbəttə, biz yenidən qurmanın ilk mərhələsindəyik. Yenidən qurma başlayıb, infrastruktur layihələri icra olunur. Ancaq gələcək üçün nəhəng potensial var.
And of course there will be more diğer ölkələrdən də yeni şirkətlər işə başlayacaq. Biz bütün dostlarımızın yenidən qurma işlərində iştirakını və bu imkanlardan faydalanmasını arzulayırıq. Ölkə, hökumət və xalq olaraq biz yaxşılığı unutmuruq. Biz bu yaxşılığı hər zaman qəlbimizdə saxlayır və bunun qarşılığında buna bərabər yaxşılıq etməyə çalışırıq. İtaliya ilə dostluq münasibətlərimizi, güclü siyasi əlaqələri, İtalyan şirkətlərinin böyük təcrübəsini, əminəm, siz də mənimlə razılaşarsınız ki, İtaliya dünya mədəniyyətinin mərkəzlərindən biridir və bu mənada bizim dini və tarixi abidələrimizin bərpası planlarını nəzərə alsaq, burada geniş və çox şaxəli əməkdaşlıq imkanları olacaq. Nigar Göksel, Beynəlxalq Böhran Qrupunun Türkiyə nümayəndəliyi. Dünən biz Ağdam'da olduq. Böyük miqyasda fiziki dağıntının şahidi olduq. Eyni zamanda parçalanmış həyatların faciəsini, insanlara dəyən ziyanı təsəvvür edə bildik. Mən hesab edirəm ki, yenidən qurma ilə yanaşı Ağdamın yerli sakinləri öz evlərinə qayıdanda onların yaxınlığındakı erməni kəndləri ilə qarşılıqlı əlaqədə ola bilmələri üçün etimadın yaranması müəyyən vaxt və səy tələb edəcək. Mənə maraqlıdır, siz bu etimadın yenidən yaranması üçün onların inşallah bir gün yanaşı, sühməramlılar olmadan yaşaya bilməsi üçün Ermənistan tərəfdən, eləcə də Qarabağdakı ermənilərdən hansı addımları gözləyirsiniz? Həmçinin daha geniş planda, mən bilmək istərdim, siz yaxın və orta müddətli perspektivdə Türkiyənin Ermənistanla sərhədini açmasının həm regional inteqrasiya baxımından, həm də cəmiyyətdə geniş şəkildə müşahidə etdiyimiz türkofobiyanın azalması baxımından faydalı olacağını düşünürsünüzmü? Təşəkkür edirəm. Sözsüz ki, Azərbaycanlıların və ermənilərin gələcəkdə necə qarşılıqlı əlaqədə olacağını proqnozlaşdırmaq çətindir. Düşünürəm ki, bu, əhəmiyyətli dərəcədə siyasətçilərin iradəsindən və siyasi müdriklikdən asılı olacaq. Çünki düşünürəm ki, körpülər yaratmağa çalışmaq üçün burada və İrəvanda bizim daha fəal olmağımıza ehtiyac var. Əlbəttə ki, əgər Ermənistan bunu istəyirsə, biz onların niyyətlərinin nə olduğunu bilmirik. Onlar heç vaxt bu barədə ətraflı məlumat verməyiblər. Mən artıq dəfələrlə açıq şəkildə bildirmişəm ki, biz münaqişə səhifəsini bağlanmış hesab edirik. Biz hətta Ermənistanla mümkün sülh razılaşması barədə danışa bilərik. Və mən bunu bir neçə dəfə demişəm. Bizim planlarımız budur. Lakin biz Ermənistan tərəfdən bu cür mesajlar almamışıq. Ermənistanın baş naziri susur. Ermənistanın xarici işlər naziri çox aqressivdir. Və indi Ermənistan elə vəziyyətdə deyil ki, Azərbaycana qarşı aqressiv olmağı özünə rəva bilsin. Onlar müharibə vaxtı nə baş verdiyini xatırlamalıdırlar. Ermənistan müxalifəti hazırda faktiki olaraq isterikadadır və Azərbaycanofobiya, Türkiyəfobiya onların əsas. Bu, hər zaman çox mühüm olub, lakin indi zənnimcə yeganə faktoruna çevrilir. Mən əminəm ki, onlar öz seçki kampaniyalarını Azərbaycanofobiya, Türkiyəfobiya, revanşizm hissləri üzərində quracaqlar. Ona görə də biz bu qarşılıqlı fəaliyyəti bir tərəfli qaydada qura bilmərik. Bizim mövqeyimiz aydındır. Biz buna hazırıq. Bu asan olmayacaq. Ağdam və digər ərazilərə qayıdacaq keçmiş qaçqınlar ermənilərin onların torpaqlarına, əzizlərinin qəbirlərinə, dini abidələrinə nə etdiyini görəcək. Onlar nə hiss edəcəklər? Mən proqnozlaşdıra bilərəm. Mən müharibə vaxtı təmas xəttinə yaxınlaşanda, Ağdamı yalnız binoklə görə biləndə və bütün işğal olunmuş ərazilərə gedəndə eyni hissi keçirmişəm. Bəli, mən prezidentəm və vəzifələrimə uyğun davranmalıyam. Lakin biz hamımız insanıq, hisslərimiz var. Biz onları gizlədə bilərik.
onlara nəzarət edə bilərik. Lakin bəzən bu çox çətin olur. Buna görə də mən proqnozlaşdıra bilmərəm. Əksinə, mən keçmiş azərbaycanlı qaçqınların nə hiss edəcəyini proqnozlaşdıra bilərəm. Lakin prezident olaraq, gələcəyə baxan bir şəxs olaraq, əgər Ermənistan bizə müsbət işarələr versə, biz bu əlaqələri qura bilmək üçün hər şey edərik. Bizim tərəfimizdən bir tərəfli qaydada edilənlər, mən artıq qeyd etmişəm, bunun aydın göstəricisidir. Mənə inanın ki, biz bunların heç birinin olmasına imkan verməyə bilərdik və heç kim bizi məcbur edə bilməzdi. Biz bunu düşünülmüş şəkildə etmişik. Bu birinci. İkinci suala gəlincə, biz Türkiyəyə münasibətdə siyasətlərinin yenidən nəzərdən keçirilməsi ilə bağlı Ermənistan establishmentində bəzi işarələr və bəzi zəif fikirlər görürük. Hətta münaqişə zamanı mən dəfələrlə bu barədə danışaraq demişəm ki, tamamilə qəbul edilməz və qəribədir ki, Ermənistan kimi kiçik, yoxsul və zəif ölkənin Türkiyə kimi böyük və güclü ölkəyə qarşı ərazi iddiaları var. Onlar öz ideoloji dogmalarına o qədər tabi edilər və türkofobiya dövlət siyasəti oldu ki, onlar hətta reallıq hissini itiriblər. Bildiyimə görə, Türkiyə hökuməti addımlarını çox konstruktiv şəkildə planlaşdırır. Lakin əlbəttə ki, onlar adekvat cavab almalıdır. Ermənistan ilk olaraq nə etməlidir? Onlar Türkiyəyə qarşı ərazi iddialarından əl çəkməlidir. Öz konstitusiyalarını yenidən yazmalıdır. Onlar yeni konstitusiya qəbul etməlidirlər. Onlar bunu planlaşdırırlar. Lakin bu hökumətin siyasi gündəliyi üçündür. Hökumət öz siyasi mövqeyini gücləndirmək istəyir, lakin eyni zamanda düşünürəm ki, onlara yaxşı məsləhət verə bilərəm. Öz konstitusiyalarından Türkiyəyə qarşı ərazi iddialarını çıxarsınlar. Mən bilmirəm, hansı ölkənin konstitusiyasında digər ölkəyə qarşı ərazi iddiaları var. Zənnimcə bu unikal haldır və hər kəs başa düşməlidir ki, tarix boyunca çoxsaylı müharibələr olub və onların soyqırımı ilə bağlı saxta tarixinin reallıqla heç bir əlaqəsi yoxdur. Bu müharibə idi. Elə bir vəziyyət idi ki, İnsanlar bir-biri ilə savaşırdılar, ölkələr bir-biri ilə savaşırdı, lakin sonra barışıq oldu. Yeri gəlmişkən, həmin dövrdə Ermənistanın nəinki Osmanlı imperiyası ilə çətinlikləri var idi, onların digər qonşuları ilə də çətinlikləri var idi. Niyə onlar haqsız hücumlar üçün yalnız Türkiyəni seçdilər? Türkiyə hökuməti bu məsələlərlə qərəzsiz, obyektiv şəkildə məşğul olmaq üçün tarixçilərdən ibarət birgə qrupların yaradılmasını açıq şəkildə dəfələrlə təklif edib, lakin onlar imtina ediblər. Niyə? Çünki onların siyasi dividendlər qazanmaq üçün bu saxta tarixə ehtiyacı var. Onlar bəzi ölkələrdən müdafiə, müəyyən yardım əldə etmək üçün bu saxta hekayədən istifadə edirdilər. Beləliklə, mənim mövqeyim bundan ibarətdir. Eyni zamanda nə əlavə edə bilərəm? Əlbəttə ki, mən Türkiyənin adından danışa bilmərəm. Lakin deyə bildiyim sir deyil. Bildiyiniz kimi, bugün biz kommunikasiyaların açılmasını, xüsusilə Zəngəzur dəhlizini müzakirə edirik və Zəngəzur dəhlizi Türkiyənin razılığı və onların iştirakı olmadan açıla bilməz. Baxmayaraq ki, Türkiyə, Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri səviyyəsində üç tərəfli işçi qrupunda iştirak etmir, Türkiyə müzakirələrlə bağlı bizim tərəfimizdən məlumatlandırılır və əgər Ermənistan kommunikasiyalarla bağlı çətinliklərə son qoymaq istəyirsə, onlar tranzit ölkə olmaq üçün hər hansı imkana malik olmaq istəyirsə, yalnız Türkiyə onları bununla təmin edə bilər. Bildiyimə görə, Türkiyə hökuməti hazırdır. Beləliklə,
Top Ermənistan tərəfindədir. Onların yaxşı həkimlərə ehtiyacı var. Mən dəfələrlə demişəm. Onlar zəhərləniblər. Bu zəhər əsasən onların Fransanın cənubunda, Kaliforniyada, Krasnodar diyarında və bəzi başqa paytaxtlarda çox sakit və gözəl yerlərdə oturub öz həyatlarından zövq alan diasporundan gəlir. Onlar istəyirlər ki, keçmiş Dağlıq Qarabağda və Ermənistanda olan ermənilər onların girovları, alətləri olsunlar. Onlar da bəzi iddialı və şavinist ideyaları ilə məşğul ola bilsinlər. Erməni cəmiyyətinin dəmir pərdəni dağıtmağa ehtiyacı var. Əgər mən bu analogiyalar barədə danışa bilərəmsə, onlar dəmir pərdə arxasında yaşayırlar və bu zəhərli ideyaların təsiri altındadırlar. Biz bu işdə onlara kömək etməyə hazırıq. Next speaker now list Stanislav Prichin. Siyahıdan növbəti çıxışçı Stanislav Prichindir. Rusiya Federasiyası Elmlər Akademiyası. Cənab prezident, bu gün sizinlə birlikdə olmaq böyük şərəfdir. Vaxt ayırdığınıza görə çox sağ olun. Mənim sualım Azərbaycanın gələcəyi ilə bağlıdır. Hər kəs bilir ki, bir neçə aydan sonra Azərbaycan müstəqilliyinin 30 illiyini qeyd edəcək və həmin vaxta qədər Azərbaycan bəlkə də müstəqilliyinin, ərazi bütövlüyünün bərpasının əsas məsələsini əsas məqsədini həll edib. Zənnimcə, indi növbəti 30 il üçün uzun müddətli məqsədlər müəyyənləşdirmək vaxtıdır. Bununla əlaqədar sizdən soruşmaq istərdim. Azərbaycanın gələcəyi ilə bağlı baxışınız necədir? Azərbaycan dövlət olaraq gələcək üçün hansı məqsədlər müəyyənləşdirib? 10-20 ildən sonra ümumi daxili məhsul, iqtisadiyyatın inkişafı, strateji baxımından ümumiyyətlə dövlət olaraq Azərbaycanı necə görürsünüz? Təşəkkür edirəm. Strategy generally as a state. Thank you very much. Thank you. In order to answer this, təşəkkür edirəm. Bu suallara cavab vermək üçün bizim bəlkə də bir neçə saatlıq xüsusi sessiyaya ehtiyacımız var. Lakin mən çox qısaca cavab verməyə çalışacağım. Biz Azərbaycan üçün orta müddətli və uzun müddətli inkişaf strategiyasını faktiki olaraq müharibədən əvvəl işləyib hazırlamışdır. Əlbəttə ki, ərazilərin işğaldan azad edilməsi əlavə imkanlar verəcək. Çünki ərazilərin bərpası çoxlu resurs tələb edəcək. Lakin eyni zamanda bu resurslar Azərbaycanda sərf olunacaq. Onlar biznesi stimullaşdıracaq, iqtisadiyyatımızın tikinti sektorunu stimullaşdıracaq, yeni iş yerləri yaradacaq, imkanlar yaradacaq, kənd təsərrüfatına əlavə dəyər qatacaq. Bu səbəbdən də indi bizim müəyyən mənada iki inkişaf proqramımız var. Birincisi, bizim hər il qəbul etdiyimiz illik inkişaf proqramı və həmçinin 2030-cu ilə də inkişaf proqramı. İkincisi, Qarabağın bərpası üçün inkişaf proqramıdır ki, hazırda bu başlanğıc mərhələsindədir. İndi bizim hökumət strukturlarımız ikisi arasında birləşmə və ya koordinasiya üzərində işləyir ki, eyni məqsəd üçün iki dəfə xərc çəkilməsin. Bu məqsədlə, hazırda biz işğaldan azad edilmiş ərazilərdə tamamilə yeni idarəçilik modelini təqdim edirik. Prezident hakimiyyətinin, prezident administrasiyasının fərqli idarəçilik modeli olacaq və inkişafa çox müasir yanaşma olacaq. Yalnız bərpa zamanı deyil, həm də bərpadan sonra. Ona görə də hazırda biz Ermənistan tərəfindən qanunsuz istismar olunmuş bütün resurslarımızı qiymətləndiririk. Həmin ərazilərdə mədənçilik üçün böyük potensial var. Yeri gəlmişkən, biz işğaldan azad edilmiş ərazilərdə mis və qızıl resurslarımızı qanunsuz şəkildə istismar etmiş bəzi dırnaqarası iş adamlarına qarşı artıq qanuni prosedurlara başlamışıq. Bərpa olunan enerji, xüsusilə külək enerjisi üçün
Nəhəng potensial var. İşğaldan azad edilmiş ərazilərin bəzi yerlərində, məsələn, Laçında, Kəlbəzərdə külək enerjisi üçün nəhəng potensial var. Cəbrayılda, Zəngilanda günəş enerjisi və su üçün nəhəng potensial var. Laçın və Kəlbəzəri azad edəndən sonra biz əsas su ehtiyatlarımıza çıxış əldə etmişik. Çünki Qarabağdakı erməni əhalisinin istifadə etdiyi su ehtiyatlarımızın əksər hissəsi öz mənbəyini oradan alır. Hazırda biz ermənilərin müharibə bitəndən sonra Kəlbəzəri tərk edənədək dağıtdığı 12 su elektrik stansiyasının bərpası prosesindəyik. Beləliklə 15 gün ərzində onlar 12 su elektrik stansiyasını dağıdıblar. Bu da onların hisslərini və siyasətini nümayiş etdirir. Sözsüz ki, biz həmin ərazilərdə xüsusi yaşayış standartları yaratmaq istəyirik. Çünki ora qayıdacaq insanlar 30 il əziyyət çəkiblər. Onların layiqli həyata ehtiyacı var. Ona görə də ağıllı kənd üzrə ilk pilot layihəyə artıq başlanılıb. Şəhər planlaşdırılmasına başlanılıb. Beləliklə, Qarabağ iqtisadiyyatımızın qeyri-enerji sektorunda, həmçinin nəqliyyatda böyük həcmdə ümumi daxili məhsul istehsal edəcək. 3 hava limanı ilə bağlı proses artıq başlayıb. Bir hava limanında işlər artıq başlayıb. Dəmir yol əlaqələri, yerləşməyini və qonşulara yaxınlığını nəzərə alaraq, Zəngilan mühüm nəqliyyat və logistik hub ola bilər. Azərbaycanın qalan hissəsinə gəlincə, əsas strategiyamız iqtisadiyyatın qeyri-enerji sektorunu inkişaf etdirməkdir. Həyata keçirdiyimiz islahatlar yaxşı nəticələr verir. Biz bu nəticələri əsasən yaxşı idarəçilikdə görürük. Bu 3 ayda biz planlaşdırdığımızdan daha çox vergi və gömrük rüsumu toplamışıq. Profisit təxminən 400-500 milyon manatdır. Büdcəmizdə neftin 1 barelinə görə 40 dollar nəzərdə tutulub. Əgər bu 1 barelə görə 30 dollar olsa belə, Azərbaycan əhalisi bunu hiss etməyəcək. Beləliklə, sənayeləşmə, qeyri-enerji sektoruna daha çox investisiya cəlb olunması, biznes imkanları. Siz yəqin ki, eşitmişsiniz, aparıcı reyting agentlikləri bizim reytingimizi yaxşılaşdırıb. Dünya Bankının Doing Business hesabatında biz 28-ci yerdəyik. Beləliklə, biznes mühiti yaxşılaşır. Bizim əhali çox savadlıdır. Gənc nəsil ideyalarla çıxış edir. Bu, gələcəyə ümiddir. Mənim müharibə vaxtı dediyim kimi, müharibənin ən böyük yükü mən hakimiyyətə gələndə uşaq olanların çiyinlərinə düşüb. Beləliklə, biz gənc nəslin inkişafına kömək etməyə nail olduq. Enerji ehtiyatlarını və iqtisadiyyatımızı əlavə təchizat mənbələri ilə təmin edəcək bütün əsas neft və qaz kəmərlərinin tamamlanmasını nəzərə alaraq, biz xarici yardımdan asılı deyilik. Bizim xarici borcumuz ümumi daxili məhsulun təxminən 18%-nə bərabərdir. Mən onu ümumi daxili məhsulda 10%-ə dək azaltmaq hədəfi qoymuşam. Bu, dünyada ən yaxşı nəticələrdən biri olacaq. Bizdə yoxsulluq səviyyəsi çox aşağıdır, təxminən 5%. Mən bu vəzifəyə gələndə bu 49% idi. Biz faktik olaraq hiss edirik ki, strateji baxışla bağlı bütün planlarımızı həyata keçirmək iqtidarında olacaq. Lakin bunun üçün bizim Azərbaycanın daxilində artıq 28 ildir olan sabitliklə yanaşı, sərhədlərimizin hüdudlarından kənarda da sabitliyə ehtiyacımız var. Əsas işlərimizdən biri
riskləri minimuma endirmək üçün atacağımız addımlarımız olacaq. Biz qoşulmama hərəkatının sədri öhdəliklərini böyük uğurla həyata keçirmişik. Bizim regionda beynəlxalq səylərimiz yeni əməkdaşlıq formatlarının yaranmasına gətirib çıxardı. Türkiyə, Rusiya, Türkiyə, İran, Gürcüstan, Türkiyə, Rusiya, İranla artıq üç tərəfli əməkdaşlıq var. Bu da sabitlik və proqnozlaşdırılmaya töhfədir və əlbəttə ki, Ermənistan tərəfindən qisas cəhdləri sıfır risk olmalıdır. Əgər onlar bunu etsələr, dediyim kimi, biz sülh istəyirik, lakin biz onları tamamilə məhv edərik. Onları tamamilə məhv edərik və indi dediklərimi unutmağa qoymarıq. Svent Cornell, Təhlükəsizlik və İnkişaf İnstitutu İsveç. Svent Cornell bizə onlayn qoşulur. Svent, buyurun, söz sizindir. Thank you very much. Hörmətli cənab prezident. Çox sağ olun. Cənab prezident, əvvəla icazə verin sizi və Azərbaycan xalqını Azərbaycanın ərazi bütövlüyünün bərpası münasibəti ilə təbrik edim. Aydındır ki, bu tarixin aliyyət Qafqaz regionunun və onun sərhədlərini aşaraq siyasəti dəyişmişdir. Ən önəmlisi, hesab edirəm ki, bu aliyyət dünyaya Azərbaycanın bacarıqlarını və Azərbaycan dövlətçiliyinin qətiyyətini nümayiş etdirmişdir. Azərbaycanın böyük güclər arasında real və ya təsəvvürdə olan geosiyasi oyunların bir obyekti olmadığı tam əksinə olaraq öz hüquqi olan bir güc olduğu sübuta yetirilmişdir. Əlavə edərdim ki, biz bu tendensiyanı regionda müşahidə edirik. Harda ki, Azərbaycanla birlikdə Özbəkistan və Qazaxıstan kimi bir neçə dövlət real tərəflərə çevrilir. Bunun aydın olduğunu nəzərə alaraq, cənab prezident, sualım ondan ibarətdir ki, bu Azərbaycanın xarici siyasətinə, onun ətraf ölkələrlə, o cümlədən regional güclərlə, həmçinin şərqə doğru, Mərkəzi Asiyada yerləşən və bir çox maraqları paylaşdığınız ölkələrlə münasibətlərə necə təsir göstərəcək? Təşəkkür edirəm. Çox sağ olun. Şərhləriniz və ərazi bütövlüyünün bərpası ilə bağlı təbriklərinizə görə təşəkkür edirəm. Siz tamamilə haqlısınız. Tamamilə əminəm ki, biz beynəlxalq birliyin bir çox üzvlərinə məlum olmayan bacarığımızı nümayiş etdirdik. Əslində, bütün bu illər ərzində biz sakit bir mühitdə hazırlığımızı görürdük. Biz nəyisə gizlətmirdik, xeyr. Bizim etdiyimiz hər bir şey açıq şəkildə edilmişdi. Lakin biz özümüzü təşviq etməyə, təqdimatlar keçirməyə, PR aparmağa cəhd göstərmirdik. Biz ölkə üçün, xalqımız üçün doğru olanı edirdik və bir çox sosial məsələləri həll edirdik. Qaçqınları yenidən məskunlaşdırıldı. Birinci Qarabağ müharibəsində qətli etdirilənlərin ailələri üçün yaxşı şəraitlər təmin edirdi. İqtisadiyyatı gücləndirirdi. Həyata keçirilməsi asan olmayan nəhəng transmilli enerji layihələrini icra edirdi. Beləliklə, biz ölkəni gücləndirmək və onu həqiqətən müstəqil etmək üçün hər bir şey edirdik. Buna görə mən bu vəzifəyə gələndə iqtisadi müstəqillik gündəliyimdə duran bir nömrəli hədəf idi. Çox qısa müddət ərzində biz Beynəlxalq Valyuta Fonduna olan bütün borclarımızı geri ödədik. Bundan sonra isə bizim mühüm islahatları həyata keçirmək üçün çoxlu imkanlarımız oldu. Biz müstəqil iqtisadiyyat qura bildik. Artıq, dediyim kimi, biz hər hansı bir xarici yardımdan, kreditdən asılı deyilik. Bu da siyasi müstəqilliyə, kimin nə dediyindən və necə reaksiya göstərməsindən asılı olmayaraq, ölkələrlə münasibət qurmaq bacarığımızda gətirib çıxardı. Bilirik ki, bizim bəzi ölkələrlə təmaslarımız, bəzi böyük güclərin xoşuna gəlmir. Lakin bu bizim problemimiz deyil. Biz Azərbaycanın, ölkəmizin marağında olanları, onun necə gücləndirilməsi ilə bağlı olanları, xalqımızın marağına uyğun olanları və bu vəziyyətdə daha çox təhlükəsizliyin necə təmin olunması ilə bağlı olanları edirik. Müharibədə göstərilənlər bizim hərbi bacarığımızla daxil olmaqla beynəlxalq ekspertlərə məlum idi. Çünki biz olanlarımızı paradlarda bir neçə dəfə nümayiş etdirmişdik.
Maybe we did not. Olabilsin biz özümüzde olan her şeyi nümayiş etdirmirdik. Lakin hesab edirəm ki müharibə onu göstərdi ki nəyisə sürpriz kimi saxlamaq doğru addım idi. Biz açıq şəkildə qüdrətli ordunu qururuq. Dövlət büdcəmizin ən böyük hissəsi hərbi quruculuğa həsr edilir. Mən Ermənistanın bunu sülh yolu ilə etmədiyi təqdirdə ərazi bütövlüyümüzü güc yolu ilə bərpa edəcəyimizi gizlətmirdim. Beləliklə, müharibə sanki bizim bacarığımızı konsentrasiya olunmuş şəkildə həyata keçirilməsi idi. Biz heç vaxt özümüzü həddindən çox qiymətləndirməmişik. Biz heç vaxt Azərbaycanın aparıcı ölkələrin gündəliyində bir nömrəli və ya 10-cu məsələ olduğunu düşünməmişdik. Xeyr, onların başqa məsələləri var. Biz bunu normal qəbul edirik, çünki nəhəng güclər bizi nə qədər az xatırlasa və ya haqqımızda az düşünsə, bu bizim üçün bir o qədər də yaxşıdır. İndi nə baş verəcək və nə baş verir məsələsinə gələndə, qonşu ölkələrlə gəldikdə, münasibətlər çox uğurla inkişaf edir və müharibə bir daha nümayiş etdirdi ki, mən dərindən bunun təfərrüatlarına varmaq istəmirəm, lakin bizi, qonşularımızın davranışı və ya hərəkətləri əsasən qane edir. Əlbəttə ki, biz müharibənin ilk günündən son gününə qədər çox güclü siyasi və mənəvi dəstəyə görə qardaş Türkiyəyə minnətdarıq. Lakin üç digər qonşumuza gəldikdə, bizim əsas hədəfimiz onların bitərəf qalması idi. Bu da bəzi ölkələrdə müəyyən dərəcədə, digər ölkələrdə isə nisbətən yüksək dərəcədə baş verirdi. Lakin buna baxmayaraq, mən dərindən bunun təfərrüatlarına varmaq istəmirəm. Müharibədən sonraki vəziyyət onu da nümayiş etdirir ki, indi bizim qonşularımız bizim regional inkişafla bağlı baxışlarımızı paylaşırlar. Yeri gəlmişkən, biz bunu artıq bizim qonşu ölkələrlə müzakirə etmişdik. Region necə inkişaf etməlidir, nəqliyyat, logistika ilə bağlı hansı layihələr olmalıdır, enerji əməkdaşlığı, ticarət və s. Beləliklə, bizdə heç bir fikir ayrılığı yoxdur. Doğrudur ki, Ermənistan hələ açıq şəkildə öz siyasətini bəyan etməyib. Lakin onların de facto etdikləri də qənaət bəxşdir. Mən hökuməti nəzərdə tuturam. Xəzər dənizinin o tayında olan qonşularımızla bağlı münasibətlər uğurla inkişaf edir və onların hər biri ilə bizim konkret əməkdaşlıq istiqamətimiz var. Ən böyük hissə nəqliyyatlə əlaqəlidir. Çünki Azərbaycan Türkiyə ilə dəmir yolu bağlantısı, dəniz limanı və avtomagistrallar kimi burada bütün nəqliyyat və logistika layihələrini tamamladıqdan sonra artıq önəmli nəqliyyat qovşağına çevrilib. Açıq dənizə çıxışımızın olmamasına baxmayaraq, biz şərq-qərb və cənub-şimal nəqliyyat dəhlizlərində fəal iştirak edirik. İndi isə bu layihələrə daha çox ölkə cəlb olunur. Odur ki, Xəzər dənizinin o biri tayındakı qonşularımızla əməkdaşlığın əsas sahəsi nəqliyyatdır. Lakin əməkdaşlıq yalnız bundan ibarət deyil. Biz qarşılıqlı ticarətin həcminin necə artırılması, qarşılıqlı investisiyaların yatırılması üçün daha yaxşı imkanların necə təmin olunması üzərində çox yaxından çalışırıq. Pakistanın Qlobal və Təhlükəsizlik Araşdırmaları üzrə Mərkəzindən cənab Xalid Teymur Əkrəm. Çox sağ olun. Cənab Prezident, Pakistan xalqı və Pakistan adından mən əvvəla bu qələbə münasibəti ilə sizi təbrik etmək istəyirəm. Pakistan xalqı sizinlə çox qürur duyur. Və siz Pakistanda məşhur bir şəxsə çevrilmişsiniz. Çünki hər gün siz Pakistandakı qəzetlərdəsiniz. İndi hətta Pakistanın müxtəlif böyük universitetlərinin beynəlxalq əlaqələr fakültetlərində onlar Qarabağ müharibəsini və Azərbaycanın uğurunu öyrənirlər.
Belen İhlal Pakistan'da biz sizinle ve Azerbaycan halkı ile çok gurur duyuruz. Sualıma geldik de ise Cənab Prezident, sonuncu 44 gündük müharibə zamanı Azerbaycan yalnız öz ərazisində savaşarak işgal olunmuş ərazilərdə Ermənistanın hərbi mövqelerini ve hərbi texnikasını hədəf alırdı. Azerbaycan Ermənistanın mütəmadi olarak törətdiyi müharibə cinayətləri ilə düzləşmişdi. Ermənistan 44 gündük müharibədə qəsdən əhalinin sıx yaşadığı və Azərbaycanın mülkü vətəndaşlarına hədəf alırdı. Biz Gəncə, Tərtər, Bərdə və digər şəhərlərə atılmış ballistik raketi xatırlayırıq. Bu yaxınlarda biz mediada İskəndər M ballistik raketinin qalıqlarını gördük. Bu raket Şuşada tapılmıştı ve Ermənistan tarafından atılmıştı. Bundan evvel Ermənistanın baş naziri tarafından qeyd olunmuştu ki, Ermənistan müharibə zamanı İskəndər M raketini Azərbaycana atmıştı. Bu ballistik raket çox təhlükəlidir və o həmçinin nüvə silahında daşıya bilər. Bununla bağlı sizin fikriniz nədir və bu əmələ görə beynəlxalq birlik nə tədbir görməlidir? Təbriklərinizə görə təşəkkür edirəm. Pakistana təşəkkür edirəm. Mən müharibə zamanı davamlı dəstəyə görə Pakistan xalqına minnətdarlığımı çatdırmağınızı sizdən xahiş etmək istəyirəm. Pakistan qarşı durmanın ilk günlərindən Azərbaycana açıq şəkildə dəstək verən ölkələrin sırasında olmuşdu. Son günlərə kimi Pakistan həmişə bizim tərəfimizdə olmuşdu. Biz ərazi bütövlüyümüzlə bağlı məsələlərdə çox ardıcıl yanaşmalarına görə Pakistan hökumətinə və xalqına çox minnətdarıq. Ola bilsin ki, tədbir iştirakçılarının bir çoxları bunu bilmir, lakin Pakistan təcavüz və işğala görə Ermənistanla diplomatik əlaqələr qurmayan çox az sayılı ölkələrdəndir. Pakistan kimi çox az sayıda ölkə var. Odur ki, biz buna görə həmişə minnətdarıq və bu da qardaşlığımızın həqiqi əlamətidir. Yəqin müharibə zamanı bizim şəhərlərimizdə bir çox Türkiyə və Pakistan bayraqlarının dalğalandığını bilirsiniz. Əlbəttə ki, biz bizi kimin dəstəklədiyini deyirdik və bu da bizim xalqımızın qəlbindən gələnlər idi. Ermənistan tərəfindən törədilmiş müharibə cinayətlərinə gəldikdə, bu birinci dəfə baş vermir. Onlar birinci Qarabağ müharibəsi zamanı müharibə cinayətlərini törədib, lakin həmin vaxt fərqli informasiya mühiti var idi. Bir çox dəhşətli və barbarlıq əməlləri sənədləşdirilməmişdi və ya sənədləşdirildiyi təqdirdə beynəlxalq auditoriyaya çatdırılmamışdı. Buna görə də onlar öz müharibə cinayətlərini gizlətməyə nail oldular. Həmin vaxt yalnız Xocalıdan söhbət getmirdi. Kəlbəzərdə, Ağdaban kəndi kimi bir çox başqa kəndlər də var idi. Dünyada bir çox insanların bunun haqqında məlumatı yoxdur, lakin burada da eyni hadisələr baş vermişdi. Onlar günahsız insanları qətlə etdirib və yandırırdılar. Bir çox başqa kəndlər də erməni barbarlığının qurbanı olmuşdu. İkinci Qarabağ müharibəsi zamanı sizin də dediyiniz kimi, onların bizim şəhər və kəndləri necə bombalaması beynəlxalq birliyin göz önündə idi. Yalnız ballistik raketlərlə deyil, onlar bizi artilleriya və min atanlarla hər gün bombalayırdı. Kiçik Tərtər şəhərinin üzərinə 16 min bomba atılmışdı. Hətta onlar dəfn mərasimini bombalayaraq bir ailəni qətlə yetirmişdi. Onlar Bərdəni, Naftalanı bombalayırdı. Naftalanda onlar 5 adamdan ibarət ailəni öldürmüşdülər. Onlar qəsdən bizim şəhər və kəndlərimizə hücum edirdi və düşünürdülər ki, bunu etməklə bizi dayandıracaqlar. Biz eynisini etmədik. Biz heç vaxt, heç bir kənd və ya şəhərə zərbə endirməmişik. Biz yalnız Xankəndidə yerləşən hərbi obyektlərə zərbələr endirildik. Lakin bunlar hərbi obyektlər idi. Gecə vaxtı Gəncə şəhərinə qarşı ballistik raketdən istifadə bu onların barbarlığını açıq aydın nümayiş etdirirdi. Çünki bu ballistik raketin hədəfi var idi.
Onun yaşayış yerine düşmesi tesadüf değil. Bu insanların gece yattığı vaxt hayata keçirilen hedef alınmış hücumuydu. Ve bu bir defa yok, bir neçə defa baş vermişti. Bundan sonra onlar ne etdiler? Onlar dediler ki bunu onlar etmeyiblər. Rəsmi olarak ermeni rəsmisi dedi ki bunu ermənilər etmiyib. Onda bunu kim edir? Kim? Biz özümüz? Siz yəqin ki bilirsiniz ki, onlar hətta Xocalı soyqırımına görə günahı bizim üstümüzə atmaq istəyirdilər. Onlar hekayələr uydurur və beynəlxalq birliyi inandırmağa çalışırdılar ki, azərbaycanlılar özləri Xocalıda günahsız insanları qətlə yetirib. Onlar Toçka-U və Elbrus raketləri ilə bağlı da eynisini ediblər. Onlar hətta Bakıdan 100 km məsafədə yerləşən Xızıyə zərbə endirmişdilər. Onlar Bakıya çatmaq istəyirdilər. Onlar Qəbələyə hücum edirdi. Qəbələ münaqişə zonasından çox uzaqda yerləşir. Beləliklə Bərdə, Ağdam, Ağcabədi, Füzuli, Goranboy, Naftalan, Xızı, Qəbələ. Onların etdikləri budur. Orada hərbi qurğular yox idi. Əlbəttə ki, İskəndər hücumu ilə bağlı xəbər bizi təəccübləndirdi. Ermənistanın baş naziri İskəndərdən istifadə etdiklərini, lakin onun yalnız 10%-nin partladığını deyəndə hər kəs gülürdü. Yəqin ki, o çatdırmaq istədiyi mesajı düzgün çatdıra bilməmişdi. Fevralın sonunda mənə sual veriləndə dedim ki, mən onların bunu etmədiklərini deməmişəm. Mən dedim ki, biz onu aşkar etməmişik. Bu ayrı-ayrı şeylərdir. Həmin vaxtı biz onu hələ də aşkar etməmişdik. Lakin o, onu dedikdən sonra sabiq prezident Sarkisyan İskəndərin atıldığını və raketi bizim boru kəmərlərimizə atmadığından təəssüfləndiyini dedi. Bilirsiniz, bu müharibə canisi, Əli Xocalı qurbanlarının qanına bulaşan Sarkisyan, Paşinyanı boru kəmərlərinə zərbə endirmədiyinə görə günahlandırırdı. Sonra Ermənistan ordusunun sabiq baş qərargah rəisi, Movsesyan, mən onun adını xatırlamıram. O da onların bu raketdən istifadə etdiyini demişdi. Sonra onlar İskəndər raketinin necə buraxılması ilə bağlı video görüntünü yayınladılar. Mən onu tapmaq üçün göstəriş verdim və biz bu raketi tapdıq. Niyə görə biz onu əvvəl tapmadıq? Mən bilmirəm, çünki Şuşada qar var idi. Müharibədən sonra qar yağmağa başladı. Hətta mən yanvar və fevral aylarında orada olanda qar var idi. Qar əridikdən sonra raket tapıldı. Onun tapılmasından sonra baş verənlər isə çox qəribədir. Ermənistan ordusunun baş qərargah rəisi demişdi ki, o bu məsələ ilə bağlı heç bir şərh verə bilməz. Biz bunu necə başa düşməliyik? Bəli, yoxsa xeyir kimi? Yəqin ki, bəli kimi. Çünki cavab xeyir olsaydı, o deyərdi ki, xeyir, biz bunu etməmişik. Əgər o, mən şərh verə bilmərəm deyibsə, bu o deməkdir ki, bəli, bunu onlar ediblər. Ermənistanın sabiq müdafiə naziri də şərh bildirmişdi. O demişdi ki, bu müharibə sizdə olduğu üçün o bunu deyə bilməz. Siz bu insanların səviyyəsini görürsünüz. Bilirsiniz, bu insanlar hərbi əməliyyatlarla bağlı qərar qəbul edən insanlardır. Bunun müharibə sizdə olduğunu demək, bəli, bunu onlar ediblər anlamına gəlir. Lakin əfsuslar olsun ki, biz Rusiyadan da heç bir cavab almadıq. Çünki sizin də bildiyiniz kimi Paşinyan raketdən istifadə etdiyini deyəndə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi demişdi ki, yox, Ermənistan istifadə etmir. Paşinyan Ermənistanın baş naziridir. O deyir ki, biz raketdən istifadə etmişik. Rusiya Müdafiə Nazirliyinin rəsmisi isə onların raketdən istifadə etmədiyini deyir. Bu nə deməkdir? Bu, Rusiya Müdafiə Nazirliyinin Ermənistan Müdafiə Nazirliyinə nəzarət etməsi deməkdir. Bu, cənab Kanaşenkanın nə dediyi anlamına gəlirmi? O, Ermənistan raketdən istifadə etməyib. Bütün İskəndər raketləri ambardadır.
deyəndə onlar bunu hardan bilir? Onlar Ermənistan anbarlarını nəzarət edirlər. Əgər onlar Ermənistan anbarlarını idarə edirlərsə, onda bu raket kimin sərəncamındadır? Sonra cənab Putinin mətbuat katibi cənab Peskov bəyanat verdi. O, İskəndərdən istifadə edilmədiyini dedi. İskəndər buradadır. Siz gedib baxa bilərsiniz. 15 dəqiqəlik bir yoldur. Mən onu dünən hərbi qənimətlər parkında özüm gördüm. Bu yalnız İskəndər deyil. Bu İskəndər M-dir. Hansına ki, Ermənistan ordusu heç vaxt malik ola bilməzdi. Mən sizə daha çoxunu deyə bilərəm. Çünki biz uzun müddət idi ki gözləyirdik. Mən bunu Azərbaycan xalqından gizlədə bilmədiyim həssas məsələ olduğu üçün sizə daha çoxunu deyə bilərəm. Mən aprelin 1-də cənab Putinlə telefon söhbətim zamanı bu məsələni qaldırmışdım. Bu telefon söhbəti ilə bağlı yayılan rəsmi məlumata daxil deyildi. Çünki biz telefon söhbəti ilə bağlı məlumatı onlar verdiyi kimi vermişdik. Siz onları müqayisə edə bilərsiniz. Lakin mən bu sualı verdim. Mən dedim ki, biz cavabı bilməliyik. Azərbaycan xalqı nəyin baş verdiyi ilə bağlı cavabı bilməlidir. Artıq 2 həftə keçib. Aprelin 4-də bizim Müdafiə Nazirliyimiz Rusiya Müdafiə Nazirliyinə bu məsələ ilə bağlı rəsmi məktub ünvanlayaraq foto, video və digər materialları təqdim edərək onlardan cavab istəyir. Bu raketlər nə raketlərdir və nə baş verir? Artıq 9 gün keçir. Heç bir cavab yoxdur. Bir qrup Azərbaycan jurnalisti Rusiyanın Azərbaycandakı səfirliyinə açıq məktub yazıb və bu məktub açıq xarakter daşıyır. Yəqin ki, siz onu görmüsünüz. Heç bir cavab verilmədi. İskəndər buradadır. İskəndər M. Hansı ki, heç bir yerə ixrac olunmamalı idi. Şuşaya necə gətirilib? Hardan atılıb? Kim onu atıb? Biz cavabları gözləyirik. Sizə bir məsələni də deyə bilərəm. Bəzi suallara bizim artıq cavablarımız var. Lakin biz Ermənistandan rəsmi cavab gözləyirik ki, bu raketlər Ermənistanın ərazisindən buraxılır. Biz onların dəqiqliklə hardan atıldığını bilirik. Bu suallar cavablandırılmalıdır. Bu ciddi məsələdir. Bu adi bir raket deyil. Bu raket buraxılmışdı və onlardan neçəsi buraxılmışdı? Hardan və nə zaman biz onları da bilirik? Bizə, Azərbaycan xalqına bu suallara cavab lazımdır. Siyahımızda növbəti sual Denis Summit, Links Təşkilatı, Birləşmiş Krallıq. Deniz bizə online qoşulur. Deniz, buyurun. Cənab Prezident, bu səhər bizimlə birlikdə olduğunuz və suallara belə ətraflı cavab verdiyiniz üçün çox sağ olun. Müharibə həmişə qurbanlar tələb edir. 44 gündür müharibə hər iki tərəfdə minlərlə insanın ölümü ilə nəticələnmişdir. Lakin biz həm də bilirik ki, bu müharibə nəticəsində 100 minlərlə qaçqın və məcburi köçkünün doğma evlərinə qayıtmaq imkanı var. Bu, əlbəttə ki, bizim hamımızın bildiyi bir şeydir. Müharibə və onun nəticələri regional əməkdaşlıq üçün bir neçə perspektivə yol açıb. Lakin sizin də artıq çıxışınızda qeyd etdiyiniz kimi bəzi həll olunmamış məsələlər var. Mən iki sual vermək istəyirəm. Birincisi odur ki, siz dəfələrlə Qarabağ münaqişəsinin artıq bitdiyini demişsiniz. Bu, Azərbaycanın Ermənistanın nəzarəti altında qalan Dağlıq Qarabağın digər hissələrini ələ keçirmək üçün gücdən imtina etməsi anlamına gəlirmi? İkinci sual 10 noyabr tarixli üç tərəfli bəyanatla bağlıdır.
Bu bəyanatın mühüm əhəmiyyət kəsb etməsi və Cənubi Qafqazda dinamikanı dəyişdirmək üçün potensiala malik olması ilə bağlı hamımız razılaşırıq. Lakin bu üç tərəfli bəyanat olaraq qalır. Azərbaycan bu üç tərəfli bəyanatın ona müəyyən mənada qlobal və beynəlxalq legitimlik verəcək və bütün tərəflərin onun müddəalarına əməl edəcəklərini təmin edəcək. BMT'nin Təhlükəsizlik Şurasının qətnaməsinə daxil edilməsi fikrini nəzərdən keçirilmi? Çox sağ olun. Mən 10 noyabr tarixli bəyanatın mühüm əhəmiyyət kəsb etməsi ilə tamamilə razıyam və bu bəyanat əslində bütün vacib elementləri əhatə edir və həmçinin Dağlıq Qarabağ münaqişəsinin yekunlaşdığını da göstərir. Səmimi desəm, biz bu qətnamənin beynəlxalq legitimləşdirilməsi haqqında düşünməmişik. Bizə bu məsələ ilə bağlı nə Rusiya, nə də Ermənistan tərəfi müraciət etməyib. Yəni, biz belə bir məsələni nəzərdən keçirməmişik. Biz bəyanatın imzalandığını və Rusiyalı sülhməramların orada olduğunu, bəyanatın tamamilə icra olunduğunu düşündük. Ən önəmlisi onun hazırda icra olunmasıdır və bu bəyanatın əksər hissələri artıq icra olunub. BMT Təhlükəsizlik Şurasının qətnamələrinə gəlincə, biz 1993-cü ildə qəbul olunmuş qətnamələrlə nə baş verdiyini bilirik. Onlar kağız üzərində qalmışdı və biz döyüş meydanında doğru olanı etməsəydik, bir 30 ildə kağız üzərində qalardı. Buna görə də belə bir şey bizim əlimizdə olanlara əlavə nə verəcək? Bizim bəyanatımız var. Azərbaycan bütün müddəaları icra edir. Ermənistan yerdə qalan işğal olunmuş ərazilərin qaytarılması ilə bağlı bəndləri icra etməyə məcbur edilmişdir. Rusiya isə sülhməramlıq xidmətlərini təmin edir. O ki, qaldı indi ermənilərin məskunlaşdığı Qarabağ ərazilərini ələ keçirmək üçün gücün tətbiqi ilə bağlı suala, xeyr, bizim belə planlarımız yoxdur. Mən dedim ki, Dağlıq Qarabağ müharibəsi bitib, o öz həllini tapıb. Rusiyalı sülhməramların nəzarət etdiyi ərazilərdə yaşayan erməniləri biz öz vətəndaşlarımız hesab edirik. Humanitar yardım, logistik dəstəklə bağlı indiyə kimi etdiklərimiz bu niyyətləri nümayiş etdirir. Mən sizə hətta daha çoxunu deyə bilərəm. Bu gün suyun idarəçiliyi ilə bağlı olan məsələlərlə bağlı müəyyən mütəxəssislər səviyyəsində artıq təmaslar var. Çünki uzun illər, 30 il ərzində biz separatçılar tərəfindən idarə olunan iki su anbarına görə Tərtər çayının suyundan məhrum olmuşdur. Bu su anbarlarından biri azad edilmişdir və indi bizim Tərtər çayının suyuna tam çıxışımız var. İndi isə Rusiya sülhməramlarının nəzarəti altında yaşayanların müəyyən mənada bizimlə su sahəsində əməkdaşlığına daha çox ehtiyacı var. Beləliklə, bu proses başlayıb. Bu baxımdan da Azərbaycan konstruktiv davranır. Lakin dediyim kimi, əgər Ermənistan Azərbaycana qarşı hansısa bir düşmənçilik xarakterli əməliyyat planlaşdırarsa və biz bunu görəriksə, biz indi Ermənistanda və hər yerdə bizə lazım olanları görürük. Əgər Azərbaycan xalqına və ya ərazi bütövlüyümüzə qarşı 1% risk təhlükəsinin olduğunu görəriksə, biz özümüzü müdafiə etmək üçün bütün vasitələrdən istifadə edəcəyik. Lakin bizi buna təhrik etmədikləri halda biz heç vaxt gələcəkdə hər hansı bir düşmənçilik xarakterli əməliyyatlara başlamayacaq. George İmradze, George İctimai yayımçıdır. Təşəkkür edirəm. Vaxtınız və bu görüş üçün sizə təşəkkür edirəm, cənab prezident. Mən təşkilatçılara sizə sual vermək məqsədilə məni bura dəvət etdikləri üçün minnətdarlığımı ifadə etmək istəyirəm. İcazə verin əməkdaşlığa, regional əməkdaşlığa qayıdaq. Müharibə bitəndən sonra Türkiyə prezidenti Erdoğan
President Erdoğan Bakı'nı ziyaret etmiş ve bir daha 3 formatı kimi məlum olan regional əməkdaşlığı qeyd etmişdir. Bu əməkdaşlıq 10 ildən çoxdur ki, mövcuddur. Hesab edirəm ki, o bu məsələnin qaldırılması üçün düzgün vaxtın olduğunu düşünürdür. Mən diqqətinizi bu əməkdaşlığa və bu əməkdaşlığın perspektivlərinə, xüsusilə bu formatın bir potensial iştirakçısına yönəltmək istəyirəm. Mən Gürcüstanı nəzərdə tuturam. Siz əvvəl qeyd etmişdiniz ki, region ölkələrindən olan həmkarlarınızla regional əməkdaşlıq perspektivlərini müzakirə etmişsiniz. Sizcə, Gürcüstanın bir tərəfdən Rusiya ilə çox mürəkkəb münasibətlərinin olması, digər tərəfdən isə qərbə inteqrasiya etmək arzularını nəzərə alaraq, Gürcüstan bu növ layihələrdə əməkdaşlıqda nə dərəcədə iştirak edə bilər? Bilirik ki, regional güclərin qərblə münasibətləri pisləşməkdə davam edir. Təşəkkür edirəm. Mən əslində dünən bu məsələni Gürcüstanın baş naziri ilə müzakirə etməli idim. Lakin əfsuslar olsun ki, o koronavirusa yoluxub. Mən ona möhkəm can sağlığı və tezliklə sağalmağı arzulayıram. Onun səfəri aprelin 12-sində nəzərdə tutulmuşdu. Lakin əlbəttə ki, o koronavirusa yoluxduqdan sonra səfər təxirə salındı. Buna görə mənim onunla bu məsələ ilə bağlı birbaşa danışmaq fürsətim olmuyor. Lakin sağalan kimi biz onun səfərini gözləyəcəyik. Lakin digər qonşularla, Prezident Erdoğanla, Prezident Putinlə, mən bunu açıq şəkildə müzakirə etmişəm və Azərbaycan və İran rəsmiləri arasında da çox yüksək səviyyədə müzakirələr olub. Mən bizim yanaşmamızda heç bir fərqin olmadığını gördüm. Azərbaycan, Türkiyə, Rusiya, İran regional əməkdaşlıqla bağlı eyni yanaşmanı bölüşür və indi əsas diqqət nəqliyyat sahəsinə yönəlib. Çünki bu vəziyyətdə uduzan tərəf yoxdur. Bundan hamı udur. Ermənistan da səssiz olaraq qoşulub. Lakin açıqlamalarda onlar qoşulmadıqlarını deyirlər. Onlar bu xəstəliyi, Azərbaycanofobiya və türkofobiyanı müalicə etməlidirlər. Beləliklə, bu əməkdaşlığın ölkələr üçün hansı üstünlüklərinin olması çox aydındır. Hesab edirəm ki, Ermənistan da bu üstünlüyün böyük bir payını əldə edən ölkə olacaq. Çünki bugün onların Rusiya ilə dəmir yolu bağlantısı yoxdur. İranla dəmir yolu bağlantısı yoxdur. Ermənistandan İrana dəmir yolunu inşa etmək üçün bir qeyri-real plan var idi. Lakin düşünürəm ki, onlar hesablamalar aparıb, bunun 3 milyard dollara başa gələcəyini anladılar. Yaxşı layihədir. Lakin onun pulunu kim ödəyəcək? Bu sualdır. Beləliklə, onlar bu layihədən artıq vaz keçdilər. Hesab edirəm ki, Gürcüstan üçün Rusiya dəmir yolları ilə bağlantı yaratmaq baxımından istənilən imkan real deyil və siz bunun səbəbini məndə yaxşı bilirsiniz. Azərbaycan üzərindən də bu mümkün deyildi. Beləliklə, əgər bu layihə baş tutsa, Ermənistanın dəmir yolu ilə Rusiyaya, İrana və potensial olaraq Türkiyəyə çıxış olacaq. Bu, əlbəttə ki, ölkənin inkişafı üçün əlavə imkanlar yaradacaq. Azərbaycan Zəngəzur dəhlizi vasitəsilə öz dəmir yolunu Naxçıvan və Türkiyə ilə birləşdirəcək. Buna baxmayaraq, Türkiyə ilə bizim artıq Gürcüstan üzərindən bağlantımız var. Bakı-Tbilisi-Qars. Rusiyanın Azərbaycan, Ermənistan ərazilərindən Türkiyə ilə əlavə bağlantısı olacaq. İranın da Ermənistanla bağlantısı olacaq. Bu, İrandan Rusiyaya, Cənub-Şimal nəqliyyat dəhlizinin də bir hissəsi ola bilər. Çünki siz də yəqin ki, bilirsiniz ki, İran ərazisində dəmir yolunun sonuncu segmenti olan Astara-Rəşt tikilməyib. Orada işlər gedir.
Lakin biz Ermənistanla sərhədimizə dəmir yolu bağlantısını növbəti 2, maksimum 2 il yarıma inşa etməyi planlaşdırırıq. Bu dəqiq inşa olunacaq. Çünki biz artıq büdcə ayırmışıq və işlər başlayıb. Bu işlər və Zəngəzurun da 40 kilometri bitən kimi, lakin bu Rusiya dəmir yolu tərəfindən həyata keçirilməlidir. Buna da səbəb odur ki, Ermənistan dəmir yolları RJD Rusiya dəmir yolları şirkətinə məxsusdur. Bizə artıq onların bunu etməyi planlaşdırdığı ilə bağlı məlumat verilib. Beləliklə bu Ermənistan, Naxçıvan, Zəngilan və s. üzərindən keçən Cənub-Şimal dəhlizidir. Bunlar açıq aydın üstünlüklərdir və biz bu istiqamətlərdə çalışmalıyıq. Gürcüstanın ehtiyat etməsi ilə bağlı, mən bu haqda eşitmişəm. Mən bu haqda heç nə deyə bilmərəm. Mən baş nazirlə danışmalıyam, onun mövqeyini dinləməliyəm. Lakin bizim üçün Gürcüstan yalnız strateji tərəfdaş deyil, həm də qardaş və çox yaxın ölkədir. Bugün Gürcüstan və Azərbaycan Avropanın enerji təhlükəsizliyi üçün çox önəmli rol oynayır. Beləliklə, hesab edirəm ki, əməkdaşlığın müvafiq formatını tapa bilərik. Bizim niyyətimiz belədir. Qərb ölkələri və bəzi regional ölkələr arasında gərginliklərə gəldikdə, bu, yeni bir şey deyil. Münasibətlərin pisləşməsi, tənəzzül dövrləri həmişə olub. Lakin bizim regionda bu daimi xarakter daşıyır. Odur ki, biz buna alışmışıq. Düşünmürəm ki, bu növ anlaşılmazlıq və ya qarşı durmalar və yaxud da nəsə bizim planlarımıza ciddi zərbə vursun. Biz hamımız bəzi qərb tərəfdaşlarımızın Bakı-Tbilisi Kars'ın inşasına qarşı çıxış etdiyini və Ermənistanı bu layihəyə cəlb etmək üçün cəhd etdiklərini yaxşı xatırlayırıq. Burada məqsəd yolun Gürcüstandan yox, Ermənistan üzərindən keçməsinə nail olmaq idi. Mən Azərbaycan Dövlət Neft Şirkətində işləyəndə qərb tərəfdaşlarının boru kəmərinin Gürcüstan üzərindən yox, Ermənistan üzərindən keçməsini təşviq etdiyini xatırlayıram. Bütün bunlara şahid olmuşam və bu proseslərdə iştirak etmişəm. Bu kəmərin inşasının necə çətin ərsəyə gəlməsini də şahidləyəm. Çünki buna görə Dünya Bankı bir il ərzində maliyyələşməni dayandırmışdı. Lakin bu nəyəsə dəyişdi? Xeyr. Və indi də heç nəyə dəyişməyəcək. Buna görə hesab edirəm ki, bu layihəni dəstəkləməyənlər qoy dəstəkləməsinlər. Bizim buna etirazımız yoxdur. Lakin hesab etmirəm ki, hər hansı bir müdaxilə qarşımıza almaq cəhdləri uğur qazanacaq. Buna görə bütün tərəddüd edənləri bu prosesin iştirakçıları olmağa dəvət edirəm. Çünki bu, Avropaya əlavə dəhliz ola bilər və əslində Türkiyə üzərindən Avropaya gedəcək. Hər kəs bundan faydalanacaq. Bakı-Tbilisi Kars'a qarşı çıxış edənlər bugün bizə ona görə minnətdardırlar. Hesab edirəm ki, bu da onun kimi olacaq. Lakin biz əlbəttə ki, bu məsələ ilə bağlı Gürcüstanın ehtiyat etdiyi istənilən məsələləri nəzərə alacaq. Michael Reynolds, Amerika Birləşmiş Ştatları. Cənab Prezident, bizimlə görüş üçün vaxt ayırdığınız üçün sizə təşəkkür edirəm. Azərbaycan və regionun gələcəyini müzakirə etmək üçün yaradılmış imkana görə öz adımdan və həmkarlarım adından sizə təşəkkür edirəm. Əlavə edim ki, mən sizin Azərbaycan gənclərinə inamınızı bölüşürəm. ADA Universitetindəki gənclər də daxil olmaqla, ölkənizdəki gənclər məndə böyük təəssürat yaratdı və ümid edirəm ki, biz Azərbaycanda təhsil ocaqları ilə əlaqələrimizi inkişaf etdirməkdə davam edəcəyik. Azərbaycanlı gənclərin keyfiyyətlərini, gənclər üçün yaradılmış imkanları və müharibədən sonrakı dövrü nəzərə alaraq, mən səmimi olaraq ölkənizin gələcəyi ilə bağlı nikbinəm. Sualıma gəldikdə, mən ərazi məsələsinə qayıtmaq istərdim. Cavablarınızın birində siz bu məsələyə toxundunuz və siz bunu hamıdan yaxşı bilirsiniz. Ancaq kənar müşahidəsi kimi qeyd edə bilərəm ki,
Ermənistan və Azərbaycan arasında gərginliyin əsas səbəbi Ermənistanın ərazi iddiaları olmuşdur. Again, I don't need to tell you, but just to bir go over first on the claims, qeyd edim. The territory of Mountainous Karabakh. İlk olarak Ermənistan Dağlıq Qarabağla bağlı ərazi iddiası irəli sürür, sonra ətraf rayonlara iddia edir. Daha sonra Azərbaycanı yeni ərazilərin işğalı ilə hədələyir və nəhayət ötən ilin avqustunda Türkiyənin şərqi hissəsi ilə bağlı iddialar irəli sürür. Bu bir xülyadır. Və məsuliyyətsiz, olduqca təxribatçı davranışdır. Mən buna ağılsızlıqdan başqa ad verə bilmərəm. Müharibə zamanı bəzi azərbaycanlılar İrəvan və bugünkü Ermənistan Respublikasının digər bölgələrinin tarixi Azərbaycan torpaqları adlandırmışlar. Tarixçi olaraq bilirəm ki, bu iddia tarixi həqiqətə əsaslanır. Bunu da anlayıram ki, münaqişə kontekstində bir tərəf Ermənistan böyük ərazilərlə bağlı ağla sığmaz iddialar irəli sürəndə qarşı tərəfdə olan azərbaycanlılar da belə bir xatırlaşmalar edir ki, bizim də deyəcəyimiz sözümüz var. Məsələyə Ermənistanın perspektivindən yanaşmaq istərdim. Qeyd edim ki, ölkənin özü kiçikdir, əhalisi azdır və öz ərazisini məskunlaşdırmaqda hətta çətinliklə üzləşir. Bu fonda böyük ərazilərlə bağlı iddialar əlbəttə ki, ciddi suallar doğurur. Onların tarixini və ölkədə hazırki vəziyyəti nəzərə alaraq sual vermək istərdim. Azərbaycan hazırki Ermənistan ərazisinin bir hissəsinin tarixən Azərbaycana məxsus olması və həmin ərazilərin bir gün Azərbaycan tərəfindən geri qaytarıla biləcəyi ilə bağlı iddialardan çəkinəcəkmi? Təhlilinizə görə təşəkkür edirəm. Sizin fikirlərinizi bölüşürəm. Türkiyə və qonşu dövlətlərə qarşı ərazi iddialarının irəli sürülməsi ilə bağlı hesab edirəm ki, düzgün ifadə tapmısınız. Ağılsızlıq. Yəni 21-ci əsrdə olduqca məhdud imkanlara malik, əhalisinin normal yaşayış standartlarını güclə təmin edən bir ölkə özündən ərazi baxımından 10 dəfə böyük və özündən 100 dəfə qüdrətli ölkəyə qarşı ərazi iddiası irəli sürür. Ancaq bu yenə də onların psixologiyası ilə bağlıdır. Onlar hesab edir ki, bütün dünya onlara hər şeyi borçludur. Həmin psixologiya isə onları hazırki alçaldıcı vəziyyətə salmışdı. Lakin yenə də hesab edirlər ki, hər kəs onlara kömək etməlidir. Bəlkə də məlumatınız var, rəsmi Ermənistan hakimiyyəti bağlı qapılar arxasında müzakirələr zamanı Avropa İttifaqını onlara lazımı dəstək verməməkdə ittiham edib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına, NATO-ya qarşı yaradılmış təşkilata üzv olan Ermənistan, NATO-nu onlara köməklik etməməkdə ittiham edir. Onlar Rusiyanı da günahlandırır ki, onlara yardım etməyib. Onlar özlərindən başqa hər kəsi ittiham edir. Onlar problemin məhz onlarda olduğunu dərk edə bilmir. Ermənistana olan ən böyük təhlükə özlərinin psixologiyasıdır. Bu dəyişməlidir və bəlkə o zaman bizim onlara verdiyimiz çox ağırlı dərs reallığı dərk etmək üçün dönüş nöqtəsi olacaq. Onlar anlamalıdır ki, əgər sən özünü müstəqil ölkə adlandırırsansa, o zaman xalqının, necə deyərlər, quyruğu sənin əlindədir və sən xalqını müdafiə etməlisən. Bugün Rusiya və Belarus arasında ittifak dövlətləri münasibətləri var. Bildiyim qədər bugün Ermənistanda bəziləri bu haqda danışırlar. O zaman bayraqlarını endirsinlər, başqa ölkənin quberniyasına çevrilsinlər və həmin ölkə onları qorusun. Bu sizin dediklərinizə əlavədir. Bəli, onlar Dağlıq Qarabağı müstəqil dövlət adlandırıldı. Növbəti mərhələdə
yeni xəritələr çap etdilər və bütün ətraf rayonlarımızı Dağlıq Qarabağ adlandırmağa başladılar. Şəhər və kəndlərimizin adları dəyişdirildi və nəhayət bizi yeni ərazilər uğrunda yeni müharibə ilə hədələməyə başladılar. Bunu deyən onların tanıyan soyadlı müdafiə naziri idi. O bəyan etmişdi ki, Ermənistan yeni ərazilər uğrunda yeni müharibəyə hazırlaşır. Biz köhnə torpaqlar uğrunda yeni müharibənin necə olduğunu onlara göstərdik. Tanayan isə işdən qovuldu. Bu, bizimlə bu tərzdə danışa biləcəyini hesab edən hər kəsə dərsdir. Biz müharibə zamanı lazım olanı etdik. Biz düzgün hesab etdiyimiz həddə qədər getdik və lazım olandan artığını etmədik. Anlayıram ki, bəzi azərbaycanlıların Ermənistan ərazisinin bir hissəsinin qədim Azərbaycan torpağı olması fikrini səsləndirdiklərini çox diplomatik şəkildə təqdim etdiniz. Sağ olun. Yəqin ki, siz burada məni nəzərdə tutursunuz. Mən bunu başa düşürəm və olduqca nəzakətli davranışınıza görə təşəkkür edirəm. Bu sualı verdiyinizə görə də sizə təşəkkür edirəm. Çünkü bu mövzu da Ermənistanda siyasi manipulyasiya məqsədlərində istifadə edilir. Yəni, mənim ərazi iddialarım var. Xeyr, bu belə deyil. Və mən bunu ictimai şəkildə bəyan edirəm. Lakin eyni zamanda biz tarixi bilməliyik. Mən gənc nəsillə bağlı dediklərinizlə də razılaşıram ki, bəzən gənc nəsli tarixi bilmir. Hətta bizim nəslər belə saxta tarix öyrədilir. Mən məktəbdə təhsil alarkən bizə qəhrəman kimi təqdim edilənlər əslində cinayətkarlar idi. Məsələn, Azərbaycan xalqını qətlə etdirən 26 Bakı komissarı. Bizə öyrədirdilər ki, onlar qəhrəman idi. Və vətənimizi xilas etmişdilər. Əslində isə Şaumyan və digərləri cinayətkar idi. Onlar burada qırğınlar törədi, Azərbaycanlıları qətlə etdirib. Belə nümunələr çoxdur. Beləliklə, biz bu nəslin reallıqlardan bixəbər olmasını istəmirik. Mən deyəndə ki, Zəngəzur qədim Azərbaycan torpağıdır. Bu həqiqətdir. Zəngəzur 1920-ci ildə Ermənistana verilmişdir. 101 il əvvəl. Ondan əvvəl o torpaq bizə məxsus idi. Onların bugün Sevan adlandırdığı Göyçə gölünün ətrafında Azərbaycanlılar yaşayıb. Bu da bir həqiqətdir. 20-ci əsrin əvvəlindəki xəritələrə baxsanız, Sevan deyil, Göyçəni taparsınız. İrəvanla bağlı da məsələ eynidir. Onlar İrəvanın tarixi hissəsini məhv ediblər. Bunlar hamısı faktlardır. Azərbaycanlılar orada yaşayıblar. O cümlədən mənim ulu babalarım. Bunlar hamısı faktlardır. Lakin bizim ərazi iddiasında olmağımız anlamına gəlməməlidir. Bilmirəm, bunu eşitmişsiniz yoxsa yox. Mən demişəm ki, biz ora qayıdacağıq. Ancaq mən demədim ki, biz ora tank üzərində qayıdacağıq. Biz Zəngəzur dəhlizinə qayıdıb, Orada yoldan istifadə edəcək isə, niyə biz İrəvana qayıtmayaq? Hesab edirəm ki, vaxtı gələndə biz bunu da edəcəyik. Bir daha bu suala görə təşəkkür edirəm. Bu sual məsələyə aydınlıq gətirməyə və öz mövqeyimi ortaya qoymağa imkan yaratdı. Biz tariximizi yadda saxlayacağıq, ancaq Ermənistan da daxil olmaqla. Heç bir ölkəyə qarşı ərazi iddiamız yoxdur. Julian Schiffer, Center for Julian Schiffer, Rumuniyadan. Thank you very much. Çox təşəkkür edirəm, cənab prezident. Mən yenidən Bakıda olmağıma şadam. Mənim iki sualım var. Birinci sual Avropa İttifaqı, xüsusilə də Rumuniya regionda və çox millətli və çox konfensial Dağlıq Qarabağ bölgəsində yenidən qurma işlərində və institusional inteqrasiya və barışıq sahəsində Azərbaycana necə yardımcı ola bilər? İkinci sualım belədir. Təsəvvür edək ki, Azərbaycan Naxçıvana dəhliz əldə edib. Ermənistan, Azərbaycan Türkiyə nəqliyyat dəhlizinə inteqrasiya olunur. Rusiya sülh məramlıları Qarabağın şimal hissəsindən çıxarılıb və Azərbaycan Laçın dəhliz ərazisində dövlət sərhədinə nəzarəti
üzerine götürüp belə olan halda siz Dağlıq Qarabağı 5 il bundan sonra necə görürsünüz? Çox sağ olun. Çox sağ olun. Avropa İttifaqı necə kömək edə bilər sualınıza gəldikdə, səmimi deyim ki, bilmirəm. Bizə yenidən qurmaya dəstək verməklə bağlı Avropa İttifaqından istək ifadə edilməyib. Yəni biz azad olunmuş ərazilərdə planlaşdırdığımız işləri öz vəsaitimiz hesabına həyata keçiririk. Biz heç bir beynəlxalq təşkilat və ya dövlətdən yardımla bağlı hər hansı mesaj almamışıq. Onlar yardım edərlərsə, biz buna görə minnətdar olarıq. Yox etməzlərsə, biz istənilən halda bu işləri görməliyik və biz həmin əraziləri bərpa edəcəyik. Əlbəttə, artıq qeyd etdiyim kimi, Avropa İttifaqı məkanından olan şirkətlər orada işləyirlər. Bu müqavilə üzrə şirkətlər səviyyəsində əməkdaşlıqdır. İnvestisiyalardan söhbət getmir. 5 ildən sonra nələrin baş verə biləcəyi sualınıza gəldikdə, proqnoz verməyə çətindir. Biz özümüzün nə edəcəyimizi proqnozlaşdıra bilərik. Biz yol xəritəsini tam yekunlaşdırmamışıq. Ancaq ümumiyyətlə bilirik ki, hansı işlər görüləcək. Qarşıdan gələn 3 il ərzində biz bütün əsas infrastruktur layihələrini, dəmir yolu, avtomobil yolları, elektrik enerjisi istehsalı və su təchizatı layihələrini başa çatdıracaq və tikinti işlərinin fəal fazasında olacaq. Biz işləri düzgün planlaşdırmalı və aparmalıyıq. Bütün şəhər və kəndlərin bərpası üçün zəruri master planlar olmalıdır. Çünki ora qayıdacaq insanlar lazımi yaşayış şəraiti ilə təmin edilməlidir. Onlar dövlətdən asılı olmamalıdır. Həmin ərazilərdə münbit torpaqlar və kifayət qədər su ehtiyatları mövcuddur. Biz orada yaşayacaq vətəndaşlarımızın maliyyə cəhətdən müstəqil olmasını istəyirik. Dediyim kimi, tikinti işlərinin fəal mərhələsində olacaq və hesab edirəm ki, həmin vaxta qədər Zəngəzur dəhlizi mütləq istifadəyə veriləcək. Biz hədəf kimi 2-2 il yarım müddət müəyyən etmişik. Mehri bölgəsindən keçən 40 kilometrlik yolun inşası bundan çox vaxt tapara bilməz. Əlbəttə, bunlar əlaqələndirmə şəraitində və Ermənistan tərəfindən süni maneələr yaradılmadığı təqdirdə baş tuta bilər. Rusiya sülh məramlıları bölgəni tərk etdikdən sonra nə olacaq sualına gəldikdə, bugün Tovuz, Qazax və Akstafa rayonları ərazisində Azərbaycan və Ermənistan arasında dövlət sərhədi mövcuddur. Orada sülh məramlılar yoxdur və heç nə baş vermir. Sizə deyim ki, Azərbaycan sərhəd xidmətinin əsgərləri bugün Ermənistanın kəndlərinin 5 metrliyində Zəngilanın məşhur Şurnuxu kəndində dayanır. Ermənilər kəndin onlara məxsus olduğunu iddia edirdilər. Lakin xəritəyə baxdıqda onun Azərbaycan ərazisində yerləşdiyi müəyyən olundu. Biz ora sərhəd xidmətinin nümayəndələrini göndərdik və mən onlara göstəriş verdim ki, orada xətt boyu yerləşsinlər, xətti keçməsinlər və həmin kənddə yaşayan ermənilərlə işləri olmasın. Hətta həmin Şurnuxu kəndinin bir hissəsini tərk etməli olan ermənilərə biz vaxt verdik. Bugün deyə bilərəm ki, Ermənistan ordusu məhv edilib, o mövcud deyil. O cümlədən Ermənistanın sərhəd xidməti. Yəni həmin bu kəndi tam nəzarətə götürülməsində bizə heç kəs mane ola bilməz. Biz bunu edirikmi? Xeyr. Belə bir planımız varmı? Xeyr. Bu, gələcəkdə nəyin baş verə biləcəyinə cavabdır. Bu məsələ bizim iradəmizi nümayiş etdirir. Eyni vəziyyət Ermənistanın Qafan şəhərində, İravanla birləşdirən 21 kilometrlik yolda mövcuddur.
Yol bizim ərazimizdən keçir. Bəli, biz ora sərhəd xidmətimizi yerləşdirmişik. Biz hətta Azərbaycana xoş gəlmisiniz lövhəsini də quraşdırmışıq. Bilmirəm nəyə görə həmin lövhə erməniləri bu dərəcədə qıcıqlandırırdı. Biz sadəcə onları ərazimizdə salamlamaq istəyirdik. Ora bizim ərazidir. Ancaq onlar lövhəni atəşə tutdular. Biz bu hərəkətə cavab verməli olduq. Yəni onlar bu yoldan istifadə edirmi? Bəli. Onları sülhməlanlar qoruyurmu? Xeyr. Yalnız iki yerdə postlar qurulub. Biz bu yolu kəsə bilərikmi? Bəli. Bunu edirikmi? Xeyr. Əlbəttə, Ermənistan hazırda davrandığı kimi özünü aparsa, onlar bugün tamamilə ruhdan düşmüş, təşkilatlanmamış vəziyyətdədir. Ordu yoxdur. Revanş haqqında düşünməyə əsas belə yoxdur. Mən bu haqda danışmışam. Ermənistanın ordusunun modernləşdirilməsi ilə bağlı Rusiya ilə danışıqlar aparması bizi narahat edir. Bu narahatlıq Rusiya rəsmilərinə çatdırılmışdır. Nə üçün müasirləşdirilir onların ordusu? Revanşla bağlı istənilən imkan lazımsız gərginliyə səbəb olacaq. Beləliklə, vəziyyət indiki kimi davam etsə, qonşuluqda yaşamaqla bağlı hər hansı bir problem olmayacaq. Mən dəfələrlə Gürcüstanı misal kimi qeyd etmişəm. Orada azərbaycanlılar və ermənilər bəzən eyni bölgədə deyil, hətta eyni kənddə yaşayırlar və heç nə baş vermir. Söz verilir Brenda Schaffer'ə, İsrail. Cənab Prezident, təşəkkür edirəm. Ədalətin bərpası münasibətilə sizi təbrik edir və şəhid ailələrinə Ramazan ayını rahat keçirməyi diləyirəm. Azərbaycan müasir, geniş imkanlara malik ordu qurmağa müvəffəq olub. İkinci Ermənistan-Azərbaycan müharibəsi 21-ci əsrin müharibəsi kimi öyrənilir. Azərbaycan yüksək bacarıqlı, xüsusi təyinatlı qüvvələrə malik olduğunu nümayiş etdirdi. Müasir texnologiyalara sahib olmaq hər şey demək deyil. Onlar uğurla döyüş tapşırıqlarına inteqrasiya edilməlidir. 90-cı illərdə mən Azərbaycanda olmuşam və o zaman insanları cəbhəyə göndərmək müşkül məsələ idi. Bu müharibədə könüllülər növbələrdə dayanırdı və onlar geri qaytarılırdı. Mənim sualım belədir. Müasir ordu quruculuğu sayəsində nələr öyrənildi? Azərbaycan cəmiyyətində nələr dəyişdi ki, orduya bəlkə bir güclü dəstək yarandı? Belə bir təsəvvür var ki, müharibə 2020-ci ilin payızında başladı. Ancaq bundan öncə yeni ərazilər uğrunda yeni müharibə doktrinası əsasında tovuz döyüşləri baş verdi. Bunu müharibənin birinci fazası hesab edənlər var. Payızda baş verənlər isə hadisələrin davamı hesab olunur. Buna münasibətinizi öyrənmək istərdim. Sağ olun. Təbriklərinizə görə çox sağ olun. Siz uzun illərdir ki, Azərbaycanı yaxşı tanıyırsınız. Sizin kifayət qədər məlumatınız var, müqayisə etmə imkanınız var. Birinci və ikinci Qarabağ müharibələri arasında fərqi tamamilə doğru qeyd edirsiniz. İnsanlar növbələrdə dayanırdı. Biz qismə səfərbərliyə elan etmişdik. Və bura müəyyən yaş kateqoriyasına aid vətəndaşlar daxildir. Həmin meyyara cavab verməyən vətəndaşlarımız isə giləylənir. Məktublar yazırdı ki, məni niyə aparmırlar? Mən də gedib döyüşmək, vətənimizi qorumaq istəyirəm. Hesab edirəm ki, bu bizim qələbəmizi şərtləndirən əsas amil idi. Əlbəttə, biz güclü ordu qurmuşduq, təlimlər keçirirdik, müasir silahlar əldə etmişdik ki, bu müharibədə bizə qələbə qazanmağa və əsgərlərimizin həyatını qorumağa kömək etdi. Bu silahlar olmasaydı, itkilərimiz
daha çok olardı. Ermenistan ordusu ile müqayisede bizim itçilerimiz 2.5, 3 dəfə az olmuşdu. Nəzərə alın ki, biz əks hücum əməliyyatı həyata keçirirdik və düzənlikdən yüksəkliklər istiqamətində hərəkət edirdik. Əsas faktor o idi ki, həmin əraziləri hətta görməyən gənclər sanki özlərinin doğma yurtları uğrunda döyüşürdü. Biz Azərbaycanda yaşayan bütün millətlərin birliyinin şahidi olduq. Bu da bizim ən böyük sərvətlərimizdən idi. Bir çox hallarda multikulturalizm və mədəni müxtəliflik mövzusunda beynəlxalq tədbirlər zamanı mən hər zaman qeyd edirdim ki, Azərbaycanın ən böyük sərvətlərindən biri multikultural və multikonfessiyalı cəmiyyətin olmasıdır. Bu müharibə zamanı bütün millətlərin, etnik qrupların nümayəndələri son damla qanlarına qədər döyüşürdü. Onlar vətənləri uğrunda döyüşürdü. Azərbaycanda müxtəlif etnik qruplardan ibarət xalqımızın vətən sevgisi, vahid dil və dövlətçilik naminə güclü konsolidasiyası baş verdi. Mən bundan fərəhləndim və bu gün də fəxr edirəm ki, biz belə vətəndaşlar tərbiyə etmişik. Döyüşlərdə iştirak edən və şəhid olan bir çox insan. Mən 2003-cü ildə prezident seçiləndə uşaq idi. Ancaq Qarabağ hər zaman bütün gündəliklərin bir nömrəli məsələsi idi. Bütün tədbirlərdə, sülh və müharibə, sosial-iqtisadi, inkişaf mövzularındakı tədbirlərdə Qarabağ hər zaman mənim çıxışlarımda prioritet təşkil edirdi. Bu artıq yeni Azərbaycandır. Ermənilər bizi yaxşı tanımırdı. Onlar 92-ci ilin Azərbaycanı ilə döyüşəcəyini zənn edirdilər. Azərbaycan isə fərqli idi, insanlarımız fərqli idi, cəmiyyət fərqli idi, ruh yüksəkliyi başqa idi. Mən bunu dəqiq bilirəm. Onların əvvəlki rəhbərləri hesab edirdilər ki, biz bunları unudacağıq, zaman ötəcək, hər kəs yorulacaq və heç kəs müharibə istəmir. Beynəlxalq mediada da belə spekulyasiyalar var idi ki, Azərbaycan müharibə etməyəcək, çünki ölkə inkişaf edir, Prezident Əliyev qeyri-müəyyən üstünlük naminə riskə getməyəcək. Ancaq onlar bizim daxilimizdə, qəlbimizdə nələrin olduğunu başa düşə bilmədilər. Başa düşmədilər ki, bizim üçün Qarabağ sadəcə torpaq demək deyil. O bizim ləyaqətimiz, taleyimiz və qanımızdır. Beləliklə biz qəhrəmanlıq və cəsarət nümayiş etdirdik. Axıra qədər getdik. Və bizi heç kəs dayandıra bilməzdi. Bilirsiniz ki, müxtəlif istiqamətlərdən bizi dayandırmaq üçün çoxlu cəhdlər oldu. Ancaq biz sona qədər getdik. İyul ayında baş verənlər Paşinyanın növbəti təxribatı idi. Çünki Paşinyan bu hərbi cinayətkar qrupun üzvü hesab edilmirdi. Ermənistanın keçmiş rəhbərləri onu orduda xidmət etməmiş, zəif, cəsarəti olmayan insan kimi təqdim edirdi. Bu səbəbdən o, hərbi qələbə əldə etmək arzusundaydı. Xüsusilə də onun hakimiyyətə gəlməsindən bir ay sonra Naxçıvan istiqamətində məqlub olmasından sonra ancaq o məsələdə onu günahlandırmaq olmaz, çünki o, hakimiyyətə yeni gəlmişdi. Ona hərbi qələbə lazım idi.
Biz dəqiq bilirik ki, onlar Lələtəpəni geri qaytarmağı planlaşdırırdılar. O ərazini ki, biz 2016-cı ildəki döyüşlər nəticəsində azad etmişdik. O çalışırdı nümayiş etdirsin ki, bəli, əvvəlki Sarkisyan hakimiyyəti həmin əraziləri itirdi və Ali Baş Komandan Cəsur Paşinyan o torpaqları geri qaytardı. Yeri gəlmişkən, indi özləri müharibəni daha yaxşı dərk edəndən sonra məqalələr çap edir və bəyanatlar verirlər ki, Lələtəpəni qaytarmaq cəhdi ciddi canlı qüvvə itkisilə nəticələndi. Əslində isə Ermənistan ordusunun bir hissəsi məhz orada tamamilə məhv edilmişdi. İyul ayında onlar Tovuz istiqamətində əraziləri işğal etmək istəyirdilər. Bu aydın idi və onlar bizi ittiham edirdilər ki, iki hərbçimiz UAZ avtomaşını ilə onların mövqələrinə hücum etmişdi. Bu, günüz məsələ idi. Biz 44 gündür müharibədə ordumuzun kimlərdən və nədən ibarət olduğunu nümayiş etdirdik. Biz həmin əraziləri zəbt etmək istəsəydik, bunu edərdik. Bu birincisi. İkincisi isə Ermənistan ərazisi bizim nəyimizə lazımdır? Nə üçün biz Ermənistana fürsət verməliyik ki, o, kollektiv təhlükəsizlik müqabiləsi təşkilatına hərbi yardımla bağlı müraciət etsin? Biz ağlımızı itirmişik. Xeyr, onlar istəyirdi ki, torpaqları zəbt etsin. Daha sonra isə Paşinyan gəlsin desin ki, mən məğlub edilməz ordunun böyük komandanıyam və gəlib Tovuzda dayanmışam. Bu idi onların istəyi. Biz onları oradan geri attıq və deyə bilərəm ki, irəliyə də gedə bilərdik. Onlar bizim generalımızı, zabitlərimizi qətlə yetirdi. Biz qisas almalıydıq. Mən isə ordumuzu dayandırdım. Biz sərhədi keçmədik, sadəcə onları geri oturduq və burada dayandıq. Halbuki Tovuzun dağlıq hissəsində Ermənistan qoşunları yox idi. Biz rahatlıqla kilometrlər boyu irəliləyə bilərdik. Mən dedim, xeyr, bunun vaxtı deyil. Daha sonra avqust ayında Göranboy istiqamətində növbəti təxribatı əl atdılar. Bizim mövqələrə sızmaq üçün qrup göndərdilər və həmin dəstənin başçısı tərəfimizdən yaxalandı. Nəhayət, sentyabr ayı gəldi. Bu, bir daha yanlış hesablamanın özləri haqqında olduğundan daha böyük təsəvvürdə olmağın, Azərbaycanın imkanlarını isə lazımı qədər qiymətləndirməməyin nəticəsidir. Onlar ölümcül xətaya yol verdilər və indi onun acısını çəkirlər. Amanda Paul, Belçika. Təşəkkür edirəm, Prezident Əliyev. Bugün sizinlə ünsiyyətdə olmaq böyük məmnuniyyətdir. Belçikadan sizə Avropa İttifaqı barədə sual vermək istəyirəm. Müharibə dövründə Azərbaycanda bir çoxları Avropa İttifaqının yanaşmasını tənqid edirdi. Avropa İttifaqı post-müharibə dövründə etimadını və nüfuzunu necə bərpa edə bilər? Səmimi danışsaq, mən münaqişə dövründə Avropa İttifaqının ciddi tənqid olunduğunu görməmişəm. Nə mən özüm, nə də qurumlarımızdan heç biri Avropa İttifaqını Avropa İttifaqı olaraq tənqid etməmişik. Avropa İttifaqı Şurasının prezidenti müharibə vaxtı mənə telefonla zəng etdi. O, baş verənlərlə bağlı narahatlığını ifadə etdi. Biz müzakirə apardıq. Mən onu vəziyyətlə bağlı məlumatlandırdım. Bəli, Avropa İttifaqının bəzi aparıcı üzv dövlətləri ilə bağlı tənqidlər var idi. Lakin onlar müharibə vaxtı Avropa İttifaqının üzv dövləti kimi deyil, dövlət olaraq davrandılar. Ona görə də Avropa İttifaqına gəlincə, indi Avropa İttifaqını kömək etmədiyinə görə tənqid edən Ermənistandır. Lakin Avropa İttifaqının necə kömək edə bilməsi böyük sual doğurur. Avropa İttifaqı ora qoşunlarını göndərməli idi, ya necə? Mən bilmirəm. Münaqişədən sonraki inkişafda Avropa İttifaqının roluna gəlincə, mən artıq demişəm, biz Avropa İttifaqından yenidən quruma, qaçqınların yerləşdirilməsi ilə bağlı bizə necə kömək etmək istədiklərinə
veya planlaştırdıklarına dair, eğer istiyorlarsa veya planlaştırırlarsa, hiçbir mesaj almamışım. Bu təkcə maliyyə resursları baxımından deyil, həm də metodoloji baxımından bizim üçün büyük iş olacak. Biz heç vaxt belə vəziyyətə düşməmişik ki, yerlə yesin edilmiş əraziləri bərpa etməli olar. Bunu necə planlaştırmaq, hansı adımlar atmaq, adımları hansı ardıcılıqla atmaqla bağlı məsləhət verən müəyyən beynəlxalq təcrübə ola bilər. Əlbəttə ki, beynəlxalq təşkilatlar, o cümlədən Avropa İttifaqı, hər hansı təchizat və ya kömək nəzərdə tutsa, biz minnətdar olarıq. Bundan əlavə sizə deyə bilərəm ki, pandemiya ilə əlaqədar bizim Avropa İttifaqı ilə yeni razılaşma ilə bağlı danışıqlarımız bir qədər dondurulmuşdur. Mən artıq açıq şəkildə bildirmişəm ki, COVID bu veya diğer derecede biten kimi, vəziyyət daha sabit olan kimi, biz danışıqlara yeniden başlayacağız. Bu razılaşmanın böyük hissəsi artıq razılaşdırılıb, cəmi 7-8% razılaşdırılmalıdır. Ona göre de biz Avropa İttifaqı ile sıx əməkdaşlığımızı devam etdirməyə planlaşdırırıq. Hətta müharibə zamanı və müharibədən sonra bizə hücum edən Avropa İttifaqının üzv dövlətlərinin bəziləri artıq münasibətlərində dəyişikliklər ediblər. Sizə deyə bilərəm ki, müharibədən sonra Avropa İttifaqına üzv cəmi bir ölkə var ki, onun Xarici İşlər Naziri özünə Azərbaycan barədə çox uyğun olmayan fikirlər söyləməyi rəva görüb. Biz demək olar ki, səssiz qaldıq. Yalnız bizim Xarici İşlər Nazirliyimiz cavab verdi. Çünki biz bu ölkədən çox qorxurduk. Mən də sizə bizə amansızcasına hücum edən bu ölkədən çox qorxmağa məsləhət görürəm. Mən bütün rəsmi şəxslərimizə dedim ki, səssiz qalsınlar. Əks halda onlar gəlib bizi işğal edərlər. Bilirsiniz bu hansı ölkədir? Bu ölkə Lüksemburq adlanır. Sadəcə müqayisə üçün sizə deyə bilərəm ki, bizim azad etdiyimiz ərazilər 4 Lüksemburq ərazisinə bərabərdir. Ona görə də Lüksemburqun Xarici İşlər Naziri yaxşı olardı, öz qayğısına qalsın və bu eyhamlara son qoysun. Lakin bundan başqa, müharibədən sonra negativ heç nə baş verməyib. Biz ümid edirik ki, Avropa İttifaqı bizim böyük tərəfdaşımız olmağa davam edəcək. Xüsusilə əvvəl qeyd etdiyim kimi, Avropa İttifaqının 9 üzvü ilə bizim strateji tərəfdaşlıq üzrə əməkdaşlıq formatımız var. Təşəkkür edirik, cənab prezident. Amanda Paul bizim siyahımızda sonuncu çıxışçı idi. Dəyərli və qiymətli vaxtınızı bizimlə birgə keçirdiyinizə görə bütün qrupumuz adından sizə ən səmimi minnətdarlığımızı və hürmətimizi çatdırmaq istərdim. Siz bizimlə təlimatları, baxışları və fikirləri bölüşdünüz və buna əsaslanaraq səfir Hafiz Paşayevlə birlikdə biz müzakirələrimizə davam edəcəyik. Biz həmçinin gözəl Bakı bulvarında Qənimətlər Muzeyinə baş çəkməyi səbirsizlə gözləyirik. Təşəkkür edirik, cənab prezident. Təşəkkür edirəm, çox sağ olun. Mən soruşmaq istərdim, bəlkə başqa kiminsə sualı var. Çünki elə görünə bilər ki, sanki hikmətdə çıxışların siyasi var. Bir qədər sovet üslubuna bənziyir. Ola bilsin, kimsə əlavə etmək istəyir. Cənab prezident, bu açıq proses idi və biz onlardan siyahıya adlarını yazdırmağı xahiş etmişdik. Cənab prezident, bizə vaxt ayırdığınız üçün sizə təşəkkür edirəm. Səxavətiniz sayəsində bir neçə kəlmə demək və sizə qısa sual vermək imkanım oldu. Əvvəlcə erməni mifologiyasını dağıdan və Azərbaycanın ərazi bütövlüyü ilə yanaşı, həm də Azərbaycanın psixologiyasını bərpa edən böyük qələbəniz münasibəti ilə təbrik mesajlarına qoşulduğumu bildirmək istərdim. Not only Azerbaycan's territorial integrity, bu qələbə psixologiyanın yüksəlsi, bu isə çox vacibdir. Əvvəlki müzakirələrimizdə təklif etdiyim kimi, ekspertlər və akademiklər üçün məsələnin
bütün psixoloji, sosioloji tərəflərinə baxmaq, yaxşı ideyalardır. Yəni, Ermənistan kimi ölkədə siyasi quruculuğa təsir edən xəyali psixologiyanın fake siyasi mədəniyyət yaradılmasında rolu necədir? The policy making in a country like Armenia. Biz əlbəttə bunu 1922-ci ildə Yunanistanın nümunəsində böyük türk zəfərindən sonra görmüşük. Onlar çox böyük travmalardan keçdilər. Bu travmaların öhdəsindən gəlmək həmin ölkələr üçün asan deyil. Lakin bilirsiniz, sonda bu və ya digər yolla hadisələrin gedişatı faktlar bunu formalaşdıranda qeyd etdiyim məsələ reallığa çevrilir. Düşünürəm ki, bu çox yaxşı ideya olacaq. Ünvanlamaq istədiyim digər sual Azərbaycanın ərazi bütövlüyünün bərpası haqqındadır. Müharibə bunu təmin etdi. Lakin hələ problemli də olmasa, müəyyən məqamlar mövcuddur. O qədər də kiçik olmayan həmin ərazilərdə, Qarabağ bölgəsinin bəzi hissələrində Azərbaycanın suverenliyinin bərpa edilməsi ilə bağlı. Sizdə cədvəl varmı? Rusiya sülh məramları və digərləri ilə razılaşdırdığınız cədvəl mövcuddurmu? Yoxsa Azərbaycanın suverenliyi mərhələli yanaşma qaydasında proseslərin gedişatı ərzində həll etməyi düşünürsünüz? Lakin yenə də sizi Türkiyədə və region boyu bizə xoşbəxtlik bəxş edən böyük qələbəniz münasibəti ilə təbrik edirəm. Thank you. Thank you. Thank you very much for congratulations. Çox sağ olun. Təbriklərinizə, dəstəyinizə görə təşəkkür edirəm. Biz Türkiyənin sözsüz ki, ölkənin liderinin, prezidentin, yüksək rütbəli rəsmilərin, qeyri hökumət təşkilatlarının, medianın, bütün türk cəmiyyətinin dəstəyini hiss etdik. Bu yekdil, çox güclü dəstək idi. Və biz buna görə çox minnətdarıq. Düşünürəm ki, Ermənistanın yeni reallığa uyğunlaşması vaxt tələb edəcək. Onlar psixoloji cəhətdən buna hazır deyillər. Çünki artıq qeyd etdiyim kimi, onlarla manipulyasiya ediblər. Onların beyinlərini yuyublar. Onlar özləri üçün heç vaxt sahib olmadıqları saxta tarix yaradıblar. Mən çox dərinə getmək istəmirəm, amma həmin tarixi qəhrəmanlar belə onların özlərinin göstərdiyi millətə məxsus deyil. Onların 20-ci əsr tarixi tamamilə saxta tarixdir. Onlar bir-birini inandırmağa çalışırdılar və bəlkə də onların ən böyük problemi odur ki, onlar heç vaxt olmayan bir şeyə və nəyi əldə edəcəklərinə dair planlara bir-birini inandırmağa nail olublar. Əks halda, müharibədən əvvəl onlar yüksək səviyyədə prezident, baş nazir, SERB razılaşması haqqında danışmazdılar. Onlar Türkiyəyə qarşı ərazi iddiaları barədə danışırdılar. Bu barədə danışmaq və bunu planlaşdırmaq üçün ağılsız olmaq lazımdır. Xatırlayıram ki, bir neçə il bundan əvvəl gənc ermənilərlə görüşdə o vaxtki prezident, cinayətkar prezident Sarkisyandan soruşulanda ki, biz Türkiyədə qədim torpağımıza nə vaxt qayıdacaq? O dedi ki, bizim nəsil bu qələbəni qazandı. Bunu etmək sizin öhdənizə düşür. İndi Sarkisyan haradadır? O, Qarabağdan qaçdı. O, müharibə zamanı orada idi. O, ora gəldi. Lakin sonra müharibə qəhrəmanı hesab olunan Kaçaryanla birlikdə qaçdı. Onlar qorxaqdılar. Birinci Qarabağ müharibəsində ayağını itirmiş sabiq müdafiə naziri Ohanyan bizə gəlməmişdən cəmi bir neçə gün əvvəl Şuşadan qaçmasaydı, Şuşada başını itirə bilərdi. Onların psixologiyası budur. Onları elə böyüdüblər ki, onlar dünyanın ən böyük millətidir. Hər tərəfli dəstəyə layiqdirlər. Hər kəs onlara borçludur. Heç kim bilmir nəyə görə və onlar şəxsi və korporativ üstünlüklər əldə etmək üçün saxta tarixlərindən istifadə edirdilər.
advantages. Then now indi hamı başa düşəndə ki onların ordusu mövcud deyil, onların 10 min fəralisi var. 10 min unbeatable army. Məğlub edilməz ordu onların bütün qavrayışı dəyişib. Siz tamamilə haqlısınız. Bu travmadır, psixoloji travma. Lakin kim cavabdehdir? Özləri. Yalnız hakimiyyətdə olanlar deyil, bütün cəmiyyət cavabdehdir. Onlar gözlərini açmalı, başa düşməlidirlər ki, onlar bu mühitdə yaşamalı olacaqlar. Onlar Türkiyə ilə münasibətlərin qurulmasında Türkiyədən daha çox maraqlıdırlar və maraqlı olmalıdırlar. Türkiyə sərhədi həmişəlik bağlı saxlayaraq yaşaya bilər. Bu Ermənistan üçün vacibdir. Biz həmişəlik yaşaya bilərik. Məsələn, biz Zəngəzur dəhlizindən danışırıqsa, bəli, onun Naxçıvanla əlaqəsi olacaq. Məgər indi bizim əlaqəmiz yoxdur? Bəli, var. Bu onlar üçün olacaq və onlar bu dəyişikliyi etməlidir. Lakin məndən soruşsanız ki, Ermənistanda siyasi dairədə vəziyyətə real baxacaq kimsə varmı? Xeyr. Hətta əgər belə bir şəxs varsa, o bunu heç vaxt açıq şəkildə etməyəcək. Çünki dərhal hücuma məruz qalacaq, dərhal tənqidə məruz qalacaq. Onu öz dillərində təhqir olaraq Türk adlandıracaqlar, onu xain adlandıracaqlar və digər. Suverenliyin cədvəlinə gəlincə, fikrimcə mən artıq demişəm ki, Dağlıq Qarabağ münaqişəsi başa çatır. Hazırda Rusiya sülh məramlıları qüvvələrinin nəzarəti altında yaşayan erməniləri, əvvəl də qeyd etdiyim kimi, biz Azərbaycan vətəndaşları hesab edirik. Bu regionun reinteqrasiyası zaman məsələsidir. Biz çox tələsməyəcəyik. Biz doğru olanı etmişik. Zənnimcə bu insanlar özləri başa düşəcəklər ki, qonşuları ilə normal münasibətlərin olması onlar üçün daha yaxşıdır. Və hətta indi həmin ərazilərə bütün logistik dəstəyin Bərdə və Ağdamdan getdiyi bir vaxtda daha çox aydın olur ki, bu, Azərbaycana inteqrasiya olmuş regiondur. 100 il əvvəl Laçın dəhlizi mövcud deyildi. 1930-cu illərə dək Laçın və Kəlbəcərdə yollar yox idi. İnsanlar yalnız atlarla gedə bilirdilər. Və əlbəttə ki, bu regionun Ermənistanla əlaqəsi yox idi. O, Azərbaycanın qalan hissəsinə iqtisadi, sosial cəhətdən, hər cəhətdən tam inteqrasiya olmuşdu və bu belə olacaq. Bu, reallıqdır. Biz hazırıq. Hazırda Azərbaycanda minlərlə erməni yaşayır və mən müharibə vaxtı dediyim kimi, Ermənistanın sabiq müdafiə nazirinin bacısı Azərbaycanda yaşayır. Və o, müdafiə naziri olanda və bizim əraziləri işğal altında saxlayanda, o, Azərbaycanda yaşayıb və heç kim onu barmaqla göstərmirdi. Bu, bizim mədəniyyətimiz, bizim siyasətimizdir. Qarabağ regionunun tam inteqrasiyası labüddür. Bu, baş verəcək, lakin biz bunu vaxtında və maksimum səbirlə etməliyik. Thank you, Mr. President. Təşəkkür edirəm, cənab prezident. Mən Vəli Xaliqi İrandan, Tehrandanam. Azərbaycan Füzuli, Cəbrayıl və Zəngilan rayonlarını uğurla geri almasından sonra İranla həmin ərazidə olan 138 kilometrlik sərhəd xəttini bərpa etdi. De facto, Erməni dövləti de jure Azərbaycan Respublikası ilə əvəz edildi. İndi biz sərhəd idarəçiliyi, Xudafərin su anbarı və su elektrik stansiyasının reallaşdırılması da daxil olmaqla müxtəlif məsələlərlə bağlı bir-birimizlə işləyə bilərik. Bu hadisələr müsbətdir, lakin digər tərəfdən, Naxçıvandan Azərbaycan Respublikasına dəhlizin açılması ilə bağlı çox sayılı suallar mövcuddur.
Also Azerbaijani and Turkish. Həmçinin Azərbaycan və Türkiyə rəsmiləri dəfələrlə bu dəhlizin xüsusilə Ermənistan Azərbaycan sərhədini kəsməyəcəyi barədə danışıblar. Many Iranian people çox sayda İranlı və ekspertlər bu dəhliz barədə narahatdır. Sual bundan ibarətdir. Bu dəhlizin real eni nə qədər olacaq? Bu dəhliz yalnız Naxçıvanla Azərbaycan vətəndaşları arasında bağlantı olacaq. Yəni daxili dəhliz mi olacaq? Yoxsa bu beynəlxalq dəhliz olacaq? Bu dəhliz insanların keçməsi və malların ötürülməsi ilə məhdudlaşacaq, yoxsa hərbi təchizatlar da ötürülə biləcək? Bu suallar o faktdan yaranır ki, həm İran və Azərbaycan arasında 750 kilometrlik sərhəd, həm də İran və Ermənistan arasında 38 kilometrlik sərhəd bizim üçün vacibdir. Cənab Prezident, bunu aydınlaşdıracağınıza ümid edirəm. Dostcasına yuxarıda qeyd edilən sualları cavablandırardınız ki, mən bu cavabları İrandakı dostlarıma çatdırardım. Xoş münasibətiniz və qonaqpərvərliyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Siz çox mühüm məsələni qeyd etdiniz. Və mən mövqeyinizə aydınlıq gətirmək istəyirəm. Sözsüz ki, mən yalnız Azərbaycan adından danışa bilərəm. Çünki söhbət dəhlizdən gedirsə, bir neçə ölkə var. Ona görə də bununla bağlı konsensus olmalıdır. Lakin İranla bu bərpa edilmiş sərhəd yeni imkanlar açır və siz Xudafərin su anbarı və bəndini xatırladınız. Bildiyiniz kimi, mənim İrana səfərlərimdən birində biz bununla bağlı İranla saziş imzaladıq. Əfsuslar olsun ki, Azərbaycanda bizi tənqid edənlərdən bəziləri buna görə Azərbaycanı günahlandırmağa çalışırdı. Deyirdilər ki, niyə Azərbaycan bu sazişi imzalayıb? Çünki Azərbaycan vəziyyətə nəzarət etmir. Lakin onlar başa düşə bilmirdi ki, bu sazişin imzalanması ilə İran bir daha bu ərazini Azərbaycanın suveren ərazisi hesab etdiyini nümayiş etdirdi. Baxmayaraq ki, İran çoxsaylı sənədlərdə bizim ərazi bütövlüyümüzə güclü dəstək verir. Bu siyasi tərəfdir. Praktiki nöqteyi nəzərdən, bugün biz sərhədə nəzarət etdiyimiz bir vaxtda Xudafərin bəndi həm də bir növ bizim birgə sərvətimizdir. Mən artıq sizə deyə bilərəm ki, biz elektrik stansiyasının 200 megavatlıq su elektrik stansiyasının qurulması ilə bağlı İran tərəfi ilə əməkdaşlığa başlamışıq. Bu iki hissəyə ayrılacaq. Azərbaycan investisiyaların ödənilməsi metodologiyası ilə bağlı artıq İranla razılığa gəlib. Çünki hər şey İran tərəfindən edilib. Ona görə də biz geri ödəməli və öz payımızı masaya qoymalıyıq. Bu da razılaşdırılır. Sərhədlə bağlı narahatlıqlara gəlincə, düşünürəm ki, bu narahatlıqlar tamamilə əsassızdır. Post müharibə dövrünün əvvəlində belə narahatlıqlar var idi. Lakin bilirsiniz ki, yüksək rütbəli nümayəndə heyətləri, Xarici İşlər Naziri, Xarici İşlər Nazirinin müavini Azərbaycana səfər etdilər və biz şəxsən, mən onların hər ikisi ilə, cənab Zərif, cənab Əraqçı ilə bununla bağlı fikirlərimizi geniş şəkildə müzakirə etdik və düşünürəm ki, bununla bağlı ortaq məxrəzə gəldik. Bilirəm ki, bundan sonra onlar Rusiyaya, Türkiyəyə də səfərlər edərək eyni məsələləri müzakirə etdilər və bizdə tam konsensus var. Bu layihəyə İran güclü dəstək verir. Bundan əlavə İran 3+3 əməkdaşlıq formatında güclü dəstək verir ki, hazırda faktik olaraq əsas məsələ budur. Bu heç bir halda İranı Ermənistandan ayırmayacaq.
Bu müəyyən mənada dəmir yolu əlaqəsi, magistral əlaqəsi olacaq. Bizim sərhədimizdə çoxlu dəmir yolu əlaqəsi, magistral əlaqəsi var. Bu o demək deyil ki, bu kiminsə maraqlarına ziyan vuracaq. Əksinə, bu İrana, Naxçıvan dəmir yolu vasitəsilə Yerasxa, oradan Ermənistana getməyə və dəmir yolu əlaqəsinə sahib olmağa imkan verəcək. Ona görə də düşünürəm ki, İran hökuməti bu layihəni tam şəkildə dəstəkləyir. Düşünürəm ki, həm də İran beyin mərkəzləri, vətəndaş cəmiyyəti və siyasətçilərinin həqiqəti bilməsi üçün yaxşı olacaq. Malların və sərnişinlərin daşınmasına gəlincə, bu zaman məsələsidir. Artıq bir neçə dəfə Azərbaycan, Ermənistan, Rusiya birgə işçi qrupunda baş nazir müavinləri səviyyəsində keçirilən müzakirələrdən sonra bizim üç tərəfli bəyannamədə bir müddəa var ki, Ermənistan ərazisində təhlükəsizlik Rusiya sərhəd təhlükəsizliyi qüvvələri tərəfindən təmin olunacaq. Bildiyiniz kimi, onlar Ermənistanın İran və Türkiyə ilə sərhədinə nəzarət edir. Ona görə də İran üçün bu yenilik olmayacaq, yəni yenə Ruslar olacaq. İranlılar Ermənistanla sərhədi keçəndə ilk gördükləri Rusiya sərhəd təhlükəsizliyi qüvvələri olacaq. Dəhlizlə bağlı vəziyyət eyni olacaq. Bu, heç bir çətinlik yaratmayacaq. Hərbi və ya mülkü yüklərə gəldikdə bilirsiniz ki, bugün biz İran ərazisi vasitəsilə mövcud xətlərlə Naxçıvana hərbi yüklər göndəririk. Niyə bu yolla olmasın? Bunun üçün heç bir fərq olmayacaq. Bundan əlavə, müharibə artıq bitib və bizim bu barədə düşünməyə ehtiyacımız yoxdur. Sülh barədə düşünməliyik. Sabahınız xeyir, mənim adım Steven Klein-dir. Mən İsraildə Tel Aviv Universitetini təmsil edirəm. Bizə vaxt ayırdığınıza görə sizə təşəkkürümü bildirmək istəyirəm. Mənim iki sualım var. Birincisi, mesajla bağlıdır. Siz Azərbaycan cəmiyyətində həmrəylik haqqında danışdınız. Hesab edirəm ki, biz bu həmrəyliyi görürük. Biz ölkə ərazisində, Azərbaycan üzərində Şuşa bizimdir, Qarabağ bizimdir yazılan nişanları görürük. Mən böyük həştaqla Ermənistana inanmayın nişanını görmüşəm. Bu vacibdir. Mən İsrail nöqteyi nəzərindən bunu başa düşürəm. Biz də bunu yaşamışıq. İnsanlara ünvanlara mesajları. Mesajlar Qarabağa böyük bir sadiqliyi yarattı. Eyni zamanda sizin təsəvvür edə biləcəyiniz kimi, mən ermənilərə qarşı düşmən münasibəti bəsləyən Azərbaycanlarla da danışmışam və onların buna haqqı var. Lakin bu da ermənilərin təhlükəsizliyinə, xüsusilə Dağlıq Qarabağdaşların təhlükəsizliyinə təsir edir. Biz bilirik, siz emosional addımlar ata bilərsiniz. Dağlıq Qarabağda Azərbaycan ərazilərində etdiyiniz jestlər müsbət jest kimi edilir. Lakin bunun zamanı düzgün olmayanda bu emosional olaraq onlara təsir edə bilər. Çünki onlar hələ də sizin dediyiniz travma ilə yaşayır. Sualım ondan ibarətdir ki, Qarabağ Azərbaycanın nəzarətinə keçəndə, ondan sonra bu mesajlar necə dəyişir? Bu lövhələrin yanında Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Daha nələr yazılacaq? Azərbaycanlıların ermənilərə qarşı düşmən münasibəti bəsləməməsi üçün Dağlıq Qarabağ ermənilərinin isə Azərbaycan daxilində özlərini daha təhlükəsiz hiss etməsi üçün növbəti mesajlar nədən ibarət olacaq? İkinci sualım qadınların vəziyyəti ilə bağlıdır. İqtisadi araşdırmalara görə qadınların vəziyyəti iqtisadi inkişaf və sülhə çox bağlıdır. Lakin bu boşluğun aradan qaldırılması çətin olur. Daha da böyük müxtəlifliyi təmin etmək üçün qadınların vəziyyətinin daha da artırılmasında hökumətin rolunu nədə görürsünüz? Təşəkkür edirəm. Çox sağ olun. İkinci sualdan başlayacağım. Çünki qadınlar həmişə prioritet məsələdir. Hesab edirəm ki, həyatımızın müxtəlif seqmentlərində Azərbaycanda qadınların rolu kifayət qədər yüksəkdir. Qadınlara hörmət Azərbaycan xalqının tarixi ənənəsidir. Bildiyiniz kimi, 1918-ci ildə qurulmuş
Azərbaycan Demokratik Respublikasının birinci qərarlarında biri qadınlara səs vermə hüququ vermək idi. Bu 1918-ci ildə baş vermişdi. Qadınların həmin zaman emansipasiyası prioritetlərdən biri olmuşdu. Hesab edirəm ki, bugün nailiyyətlər açıq aydındır. Mənim üçün Azərbaycanın bəzən qadınların kifayət qədər hüquqları olmayan və ya qadınların hüquqlarının pisləşdiyi və ya burada bir növ diskriminasiya uğrayan bir ölkə kimi qavranılması qəribədir. Bu heç də belə deyil. Burada çoxlu qadının olmaması faktı bizim burada qonaqlarımızın toplaşması ilə əlaqələrdir. Bura indi sizin masanızdır. Lakin Azərbaycandakı qadınların çox yüksək vəzifələri var. Və bunu siz özünüz də bilirsiniz. Milli Məclisin sədri və hətta bundan da yüksək vəzifələr qadınlar tərəfindən tutulur. Yenidən qurmaya gəldikdə əlbəttə ki, biz onlara arxalanırıq. Çünki Azərbaycanda qadınlar adətən təhsil və səhiyyə sektorlarında işləyir. Bu da işğaldan azad olunmuş ərazilərdə prioritet olacaq. Birinci növbədə biz xəstəxanaları, məktəbləri inşa etməyə planlaşdırırıq. Buna görə də qadınlar üçün normal, yaxşı iş yerləri təmin olunacaq. Şüarlar və lövhələrə gəldikdə bilirsiniz ki, Qarabağ Azərbaycandır ifadəsini mən Soçidə, Valdai konferansında demişəm. Çünki Qarabağda aksiyada iştirak edərkən, Ermənistanın baş naziri Paşinyan, Qarabağ Ermənistandır və nöqtə demişdi. Bu onun verdiyi əvvəlki bəyanatlarla ziddiyyət təşkil edildi. O, Qarabağın müstəqil ölkə olduğunu deyirdi. Necə ola bilər ki, o həm Ermənistanındır, eyni zamanda müstəqil ölkədir? Bu, cənab Paşinyana ünvanlanmış bir sualdır. Yəqin ki, indi ona bu sualı verməyə artıq ehtiyac yoxdur. Mənim canlı yayımlanan konferansda danışmaq imkanım olanda, mən bunu dedim. Mən bunu Bakıda deyə bilərdim və ola bilsin, bir çox insan bunu eşitməzdi. Lakin mən bunu Rusiya televiziyası ilə canlı yayımlanan konferansda deyirdim. Qarabağ Azərbaycandır və nida işarəsi. Bu dərhal həştəqə və ya şüara çevrildi. Bu bütün bəyanatlarımızda bizim qələbəmizin əsas şüarı idi. Və məhz buna görə bu şüarı biz hər yerdə görürük. Yəqin ki, bu belə davam edəcək, çünki bu həqiqətdir, Qarabağ Azərbaycandır. Yeni lövhələrlə bağlı, mən artıq bir haqqında dedim, biz Ermənistanın öz yolu hesab etdiyi yolun üzərindən bir lövhənin üzərində Azərbaycana xoş gəlmişsiz yazmışıq. Bu da onları qıcıqlandırır, bilmirəm nə yazar. Biz Qarabağ Azərbaycandır yazanda bu onları xoşuna gəlmir, biz Azərbaycana xoş gəlmişsiz yazanda bu onları xoşuna gəlmir. Yəqin ki, siyasətçilərin yanında və beynəlxalq birlikdə dediyim kimi özləri üçün bələdçi tapmaq və özlərini yeni reallıqlara uyğunlaşdırmaq məqsədi ilə yaxşı müalicə almaq üçün onlara bu post-travma dövrü lazımdır. Lakin müharibə zamanı və müharibədən sonra biz düşmənçilik xarakterli ritorikaya tamamilə yol verməmişdik. Mənim Azərbaycan xalqına ünvanladığım şərhlərimdə, bəyanatlarımda və mesajlarda həmişə Ermənistanın bizə vaxt cədvəli verməli olduğu və bu halda müharibəni dayandıracağımızı deyirdim. Bu da baş verdi. Biz yanlış olanı etmədik. Biz yalnız müvafiq olanı etdik və bunu vaxtında etdik. Çağrı Erhan, Çağrı bəy siz. Mənim adım Çağrı Erxandır. Mən təhlükəsizlik və xarici siyasət məsələləri üzrə Prezident Şurasının üzvüyəm. Mən də sizi Azərbaycan ordusunun Ali Baş Komandanı kimi və bu qələbəni qazanmış Azərbaycan xalqının hər bir nümayəndəsini şəxsən təbrik etmək istəyirəm. Siz dediniz ki, Azərbaycanlılar Azərbaycan şəhərlərində Azərbaycan bayraqları ilə yanaşı Türk bayraqlarını dalğalandırırdı.
throughout this 44. Əminəm ki, bu 44 günlük müharibə zamanı Türkiyənin hər bir şəhərində Azərbaycan bayraqları olduğunu da bilirsiniz. Biz qələbəni Türkiyədə olan Azərbaycan vətəndaşları kimi qeyd edirdik. Türkiyə və Azərbaycan arasında bu yüksək əməkdaşlıq dövrü onu göstərdi ki, iki dövlət, bir millət ifadəsi sadəcə bir ritorika deyildi, həm də reallıq idi. Biz bu məqamlarda öz liderliyi ilə mərhum Heydər Əliyevin xatirəsini anırıq. Çox qısa bir sual vermək istəyirəm. Cari hadisələrin inkişafından, cari vəziyyətdən və regionda dinamikaya ehtiyac duyulduğundan sonra siz hələ də Minsk qrupuna ehtiyacın olduğunu və belə bir qrupun olarsa, bu qrupun funksiyasının nədən ibarət olacağını düşünürsünüzmü? Yeni funksiyalar olacaqmı? Onlar mövcud olan funksiyaları yeniləməlidirlərmi? Bu 25-30 il fəaliyyət göstərən qrupun indi məqsədi nədir? Təşəkkür edirəm. Çox sağ olun. Xoş sözlərinizə, təbriklərə görə təşəkkür edirəm. Biz qələbəmizin Türkiyədə hamımızın qələbəsi kimi qəbul olunduğunu bilirik və biz belə güclü qardaş dəstəyinə görə çox minnətdarıq. Dediyim kimi, Türkiyə cəmiyyətinin bütün seqmentlərindən, adi insanlardan, bizə əlavə güc verən hər kəsdən bu həmrəyliyi və dəstəyi hiss edirdik. Minsk qrupuna gəldikdə, müharibədən sonra mən Minsk qrupunun həmsədrləri ilə görüşmüşdüm. Onların gələcəyini necə gördüyümlə bağlı mənə sual verdiklərində onlardan mənə bəzi təkliflər təqdim etmələrini xahiş etdim. Çünki Minsk qrupu həmişə təklif verən qrup idi. Əlbəttə, Azərbaycanın və Ermənistanın mövqeyi əsasında. Lakin masa üzərində olan prinsiplər və mövzular onlar tərəfindən işlənib hazırlanmışdı. Əlbəttə ki, Minsk qrupunun tərkibi və daxili münasibətlər həmişə onların prioriteti olub. Əvvəla biz həmsədrlərin Rusiya, Amerika Birləşmiş Ştatları və Fransanın mövqeyinin nədən ibarət olduğunu bilməliyik. Onlar Minsk qrupunun gələcək fəaliyyətini necə görürlər? Çünki bu quruma həmsədrlik edən onlardır. Bu da bizim mövqeyimizdir. Münaqişə öz həllini tapdıqdan sonra, münaqişənin həllinə kömək etməli olan qrupun fəaliyyətinə yer varmı? Bilmirəm. Eyni zamanda mən bizə artıq Minsk qrupu lazım deyil, çıxın gedin də deyə bilmirəm. Xeyr, niyə görə bunu deyim ki? Buna görə mən onlara diplomatik şəkildə düşünməyi və kreativlik göstərməyi xahiş etdim. Onlar bu 29 il ərzində çox kreativ olublar. Bir az da kreativlik göstərsinlər. Lakin hesab edirəm ki, ciddi danışsaq, onların post-münaqişə vəziyyətində öz rollarını oynaya biləcəyi bəzi sahələr ola bilər. Münaqişəni həll etməli olan bir qrup olaraq yox. Burada mən Minsk qrupunun bəzi nümayəndələri ilə tamamilə razı deyiləm. Onlar münaqişənin həll olunmalı olduğunu deyir. Münaqişə artıq həll olunub. Əgər mən münaqişənin həll olunduğunu deyirəmsə, bu onun həll olunduğu deməkdir. Əgər Ermənistan münaqişənin həll olunmadığını deyirsə, onda mən Ermənistan tərəfindən münaqişənin həllini necə gördüklərini, bizim nələr etməli olduğumuzu soruşa bilərəm. Beləliklə, onların özlərinin nəsə düşünmələrini, kreativ olmalarını, dəstək verməli olduqlarını hesab edirəm. Bu kövrək sülhə zərbə vura biləcək bir şey etməməlidirlər. Ermənistana qeyri-real vədlər verməməlidirlər. Neytral, qərəzsiz və bu vəziyyəti bağlamağa çalışmalıdırlar. Ermənistanla gələcək sülh razılaşması haqqında danışanda, yəni əgər Ermənistan belə bir variantı nəzərdən keçirərsə, bu halda beynəlxalq tərəflər üçün çoxlu imkanlar ola bilər.
demarkasiya, delimitasiya, qarşılıqlı əlaqə məsələləri var. Biz beynəlxalq birliyin bir hissəsiyik. Biz ATƏT-in üzvüyük və ATƏT-in regionda çox xüsusi rolu var. Buna görə mən onların faydalı ola biləcəyini düşünürəm. Lakin onlar bizə çoxdandır səfər etmir. Ümid edirəm ki, onlar tezliklə müəyyən təkliflərlə gələcəklər və biz də əlbəttə ki, bu təklifləri lazımı diqqət verərək nəzərdən keçirəcəyik. Yes, Taras, please. Bəli, Taras, buyurun. It was Ukraynadan da sizin ərazilərin azad olunması münasibəti ilə təbrik olub. Azərbaycanı birmənalı dəstəkləyən tək Türkiyə deyil, eləcə də Ukrayna bütün siyasi mənbələrdə və media orqanlarında bunu bəyan edib That was very very important. Və bu olduqca mühümdür. Sualı verməzdən əvvəl bir zarafatı bölüşmək istəyirəm. Bu çox maraqlı fikir mübadiləsini dinləyərkən belə bir sual gəldi ağlıma. Görəsən erməni kəşfiyyatı son 10 və ya 20 il ərzində tətilə çıxmışdı. Və yaxud onlar Google-dan istifadə etməyə bacarmırdılar. Bəlkə də Yandex, Google qədər yaxşı deyil, nə bilim. Lakin mənim ciddi olaraq sualım ola bilsin ki, bu sual hələ də səslənməyib və əvvəlki Minsk qrupuna aid sualla uzlaşır. Minsk qrupu ilə bağlı problem odur ki, Amerika Birləşmiş Ştatları regionda yox idi. Hər iki prezidentin dövründə. And France was biased. Yəni bu siyasi partiya məsələsi deyil. Both houses of the French İki fərqli partiya. Və fransızlar da qərəzli idi. Noyabrda Fransa parlamentinin hər iki palatası Dağlıq Qarabağın müstəqilliyinin lehinə səs vermişdi. Odur ki, Fransa Azərbaycan məsələsində separatizmi dəstəkləyir, lakin eyni zamanda Minsk qrupunda Ukraynanın şərq bölgəsi olan Donbas məsələsində Ukraynanın ərazi bütövlüyünü dəstəkləyini iddia edirdi. Çox qəribə ziddiyyətli və çox vektorlu xarici siyasət yürüdürdü. Yeni Amerika Birləşmiş Ştatları administrasiyasından bu regionda nə görmək istərdiniz? Minsk qrupundan daha geniş miqyasda soruşuram. Azərbaycan prezidenti Amerika Birləşmiş Ştatlarını daha fəal, daha iştirakçı görmək istəyirmi? Amerika Birləşmiş Ştatlarının geri qayıtmağının vaxtıdırmı? Təşəkkür edirəm. Çox sağ olun. İlk öncə təbrikinizə görə sağ olun. Azərbaycanı dəstəkləyən Ukraynadakı dostlarımıza bizim minnətdarlığımızı çatdırın. Müharibə zamanı biz həssaslıqla dünya ölkələrinin baş verənlərə necə reaksiya göstərdiklərini izləyirdik. Odur ki, Ukrayna cəmiyyətinin güclü mövqeyi tərəfimizdən yüksək qiymətləndirilir. O ki, qaldı suala sizinlə tamamilə razıyam. Bəli, Fransa separatçıların tərəfində idi və bu həqiqətdir. Müharibə zamanı bir neçə dəfə bu barədə açıq fikirlərimi bildirmişdim. Və bu, əlbəttə ki, qeyri-münasib idi. Çünki bir çoxlarınız yəqin bilmirsiniz, amma mən sizə Fransanın Minsk qrupunun necə həmsədrinə çevrildiyinə dair tarixçəni diqqətinizə çatdırım. Fransa heç də əvvəldən Minsk qrupunun həmsədri deyildi. Fransa prezidenti Şirakın xahişi ilə Minsk qrupunun həmsədri oldu. O çox təkid etdi. Və o, mərhum atamdan dəfələrlə bunu xahiş etmişdi. Və mənim mərhum prezident Şirakla bir çox görüşlərimdə də o mənə eyni tarixçəni, atamı Fransanın Minsk qrupunun həmsədri olması üçün necə inandırdığına dair danışırdı. Və deyirdi ki, sizin atanız buna etiraz edirdi və açıq şəkildə xeyr deyirdi. Və bildirirdi ki, bizim şəxsinizə qarşı heç bir iddiamız yoxdur. Lakin sizin çox güclü erməni diasporunuz var və bu diaspora sizin qərar qəbul etmə prosesinizə təsir edəcək və siz nəticədə Ermənistanın tərəfində olacaqsınız.
Prezident Chirac onu inandırdı və vəd etdi ki, belə olmayacaq. Fransa bir tərəf olacaq və ondan sonra atam razılığını verdi. Verməsəydi razılığını, Fransa orada olmayacaqdı. Bu əhvalatdan bir xəbər olan bəzi fransız siyasətçilər üçün bir xatırlatmadır. Və sizə deyim ki, Fransa ilə yaxın əməkdaşlığımızın bütün müddət ərzində bu bitərəflilik və qərəzsizlik təmin olunurdu. Müxtəlif bitərəflilik səviyyələrində. Hətta onu deyə bilərəm ki, Prezident Hollande aprelin 24-də Ermənistanda mərasimdə iştirak edərkən eyni gün o təyyarə ilə Bakıya gəlmişdi. Mən həmin zaman Prezident Erdoğanla Çanakkale'da Çanakkale zəfərinin il dönümündə idim və elə alındı ki, mən Bakıya prezident olandan daha sonra gəldim. O məndən əvvəl Bakıya gəldi və biz növbəti gün səhər görüşdük və mən o hadisəni çox yüksək qiymətləndirirəm. Bugünə kimi mən o hadisəni Minsk qrupunun həmsədri olan bir siyasətçinin, dövlət xadiminin, məsuliyyətli bir şəxsin davranış əlaməti kimi görürəm və o aydın başa düşürdü ki, o Ermənistana bu münasibətlə səfər edirsə, o Azərbaycana gəlib bizə öz ehtiramını göstərməsə, tarazlı və bitərəf davranmasa, bu Azərbaycanda olduqca qeyri-populyar hərəkət kimi qarşılanacaq. Əfsuslar olsun ki, bu diplomatik təcrübə müharibə zamanı və hətta ondan əvvəl itirilmişdir. Hətta müharibədən əvvəl Fransa tərəfindən Ermənistan və Azərbaycan barədə tarazlaşdırılmamış yanaşma yalnız müharibə zamanı deyildi. Müharibədən əvvəl də belə idi. Bunun üçün bir çox göstəriciləri var. Sizin vaxtınızı çoxalmaq istəmirəm. Müharibə zamanı baş verənlər tamamilə qəribə idi və təəssüf ki, olanlar oldu. Bu bizim planlarımızı dayandırdı mı? Xeyr. Onlar bizim iradəmizə təsir edə bildilərmi? Xeyr, bu yanlış hesablamaydı. Mən açıq danışmaq istəyirəm. Böyük ölkələr, bəzən başqa ölkələr dediklərinin dərhal icra olunmasına alışıblar. Onlar bunu adət ediblər. Bu pis vərdişdir. Onlar bu pis vərdişi atmalıdır. Bu siqaret çəkmək kimidir. Siz buna alüdə olursunuz. Kimsə sizin istədiyinizi və ya sizin dediyinizi deməyəndə onların qəzəbi onları narahat edir. Müharibə zamanı mənə deyilənlərin heç birisi, yəni durdurmaq, artıq azad edilmiş əraziləri geri qaytarmaqla bağlı sözlərin heç biri yerinə yetirilməmişdir. Lakin müharibədən sonra vəziyyət dəyişdi. Fransadan nümayəndə heyətləri, mesajlar gəlmişdi. Münasibətlərin normallaşdırılması ilə bağlı təkliflər var idi. Mən münasibətlərimizdə heç bir səhv etmədiyimizi deyirdim. Biz həmişə əməkdaşlığa sadiq idik. Lakin olanlar oldu. Siz Fransanın, Ukraynanın ərazi bütövlüyünü güclü dəstəklədiyini, lakin eyni zamanda Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmədiyini deməyiniz düzdür. Mən bunun necə adlandırıldığını bilirəm, lakin çobutluq etmək istəmirəm. Amerika Birləşmiş Ştatlarının nə edə biləcəyi ilə bağlı. Siz özünüz qeydinizin əvvəlində Amerika Birləşmiş Ştatlarının olmadığını dediniz. Amerika Birləşmiş Ştatları yox idi. Biz də problemi həll etdik. Mən Amerika Birləşmiş Ştatlarının burada olmalı olmadığını demirəm. Lakin yeni administrasiyadan bizə heç bir mesaj daxil olmadı. Heç bir mesaj. Administrasiya yanvardan formalaşıb. Bugün apreldir. Cənab Blinken Paşinyana zəng edib. Onların nə haqqında danışdıqlarını bilmirəm. Yenə də tarazlıq qorunmamışdı.
I am not saying that we are cənab Blinken'dən zəng gözlədiyimizi demirəm, lakin bu həmsədr ölkədir. Onlar tarazlı şəkildə davranmalıdır. Biz regionumuzla bağlı məsələdə Amerika Birləşmiş Ştatları hökumətinin mövqeyinin nədən ibarət olduğunu bilmirik. Prezident Biden Novruz bayramı münasibətilə mənə məktub ünvanlamışdı. Bunun üçün ona minnətdaram. Lakin bu sadəcə təbrik mesajı idi. Mən bu tip mesajların başqa ölkələrə də ünvanladığını bilirəm. Bu qədər. Thank you, Mr. President. And I want to congratulate one more time. Təşəkkür edirəm, cənab prezident. Sizi bir daha təbrik etmək istəyirəm. And we yesterday visited the Agdam region. Biz sizinlə gurur duyuruq. Türkiyədən Əhməd Vüsal. Biz dünən Ağdamda olan dağıntıları müşahidə etdik. Fighting was not there, but it was like a war zone. Sanki savaşsız müharibə zonasındaydı. Honestly disappointed us. The only thing they did was dig holes like moles. Onların etdikləri yeganə şey çala qazmaq idi. Bring any investment, heç bir tikinti, quruculuq işləri aparılmamışdı. Çox kədərli idi. Evləri, məscidləri dağıtmışdılar. Əlbəttə ki, sizin icazənizlə Beynəlxalq Qarabağ Forumunun kesilməsini təklif etmək istərdim. Bu da bir çox türk turistlərini, akademiklərini və biznesmenləri cəlb edərdi. Təşəkkür edirəm. Çox sağ olun. Yaxşı fikirdir. Hesab edirəm, ADA bunun üzərində işləyə bilər. Mən bu ideyanı tamamilə dəstəkləyirəm. Tədbirlər burada, işğaldan azad edilmiş ərazilərdə keçirilə bilər. Ağdamda gördükləriniz demək olar ki, hər yerdədir. Füzulidə vəziyyət bundan da pisdir. Çünki Füzulidə binalar yoxdur. Ağdamda yarı uçulmuş məscidi iki səbəbdən saxlamışdılar. Birincisi, bu məsafəni ölçmək üçün bir orientir idi. İkincisi isə bu müşahidə nöqtəsi idi. Onlar bizim bu istiqamətdən hücuma keçməyimizi gözləyirdi. Bizim əraziləri işğaldan azad etdiyimiz yola baxsanız, görəcəksiniz ki, biz birbaşa Ağdama getməmişik. Çünki onlar bizi orada gözləyirdilər. Onların çox möhkəm müdafiə sədləri var idi. Çoxlu itkilər ola bilərdi. Bizim Ağdama yolumuz açıq olmuşdu və Ağdam Şuşadan sonra gəlirdi. Biz ora digər istiqamətdən getməyi planlaşdırırdıq. Ermənistanın baş naziri noyabrın 10-da kapitulyasiya aktına imza atmadığı təqdirdə onların 20.000 ola biləcəyini demişdi. Rəqəmlərdən əmin deyiləm. Ağdamda 20.000 əsgər var idisə, onda niyə döyüşmürdülər? İşğal etdikləri əraziləri əldən verdikləri bir vaxt. Niyə görə Ağdamda 20.000 əsgər saxlayırdılar? Füzulidə ümumiyyətlə heç bir bina yoxdur. In Füzuli there is no buildings at all. Everything is demolished. In Qubadlıda they kept only 2 or 3 buildings. Hərbi anbar kimi istifadə etdikləri 2-3 bina saxlamışdılar. Zəngilanda bir qəsəbə salmışdılar. İnsanları məskunlaşdırmaq istəyirdilər. Lakin onların insan resursları yox idi. Şuşaya nə etdiklərini də sizə deyə bilərəm. Onlar həmişə Şuşanın erməni şəhəri olduğunu deyiblər. Bu, nisbətən yeni şəhərdir. 1752-ci ildə Ağdam rayonundan gələn Pənah Əli xan tərəfindən salınmışdı. O, özünü müdafiə etmək üçün bu ərazini bir qala kimi seçmişdi. Attacked from different sides. Çünki ona müxtəlif yerlərdən
hücumlar olurdu. 1805-ci ildə İbrahim Xan Rusya ilə Küləkçay müqaviləsini imzalayana qədər Pənah Əli Xan, onun övladları və nəvələri Şuşaya hökmdarlıq etmişdi. O elə bilir ki, həyatını xilas edir. Lakin bir ildən sonra İbrahim Xəlil və onun ailəsi öldürülmüşdü. Biz bu tarixi bilməliyik. Bu başqa mövzudur. Küləkçay müqaviləsinə və onu imzaladıqdan sonra Qarabağın hökmdarına qarşı nə baş verdiyinə baxmağı sizdən xahiş edirəm. Deyirlər ki, Şuşa erməni şəhəridir. Lakin onun vəziyyəti çox pis idi. Ora birinci dəfə gələndə tamamilə təəccüblənmişdim. Hər şey dağıdılmışdı. Heç bir bina dikməmişdilər. Yalnız Ermənistan və qondarma Qarabağ rejiminin rəhbərləri üçün Sovet vaxtında sanatoriya olan ərazidə iki villa tikilmişdi. Sizə bundan artığını da deyə bilərəm. Hadruta və erməni qəsəbələri olan ərazilərə girəndə ola bilsin son 20 il ərzində belə yoxsulluğu heç yerdə görməmişdim. Diasporadan topladığı pullarla bunlar nə etmişdilər? Hər il Kaliforniyada, Fransada, Rusiyada 10 milyonlarla dollar toplanılan marafonlar təşkil olunurdu. Lakin onları görmək olmurdu. Beləliklə, biz bunu bərpa etməliyik və biz bərpa edəcəyik və Qarabağ forumu yaxşı fikirdir. Bu təşəbbüsünüz üçün çox sağ olun. Thank you, Mr. President. I'm Daniel Pommier from Sapienza. Teşekkür ederim, Cənab Prezident. Mən Daniel Pommier, İtalyanın Sapienza Universitetindənəm. Ərazi bütövlüyünüzü bərpa etməyiniz münasibətilə təbrik edirəm. Düşünürəm ki, bu siyasi lider üçün ömründə bir dəfə baş verən nailiyyətdir. Şəxsən sizi təbrik edirəm. Mən soruşmaq istəyirəm. Sizcə məcburi köçkünlərin işğaldan azad edilmiş ərazilərə qayıtmağına icazə veriləcək mi? Bilirəm ki, bu vaxt tələb edən uzun prosesdir, lakin zənnimcə qayıdış prosesi ilə bağlı ümumi məlumatları verə bilərsiniz. Təşəkkür edirəm, Cənab Prezident. Biz onları mümkün qədər tez qaytarmaq istəyirik. Onlar bu qədər gözləyiblər, lakin ən böyük problem minalardı. Ermənistan bizə minaların xəritəsini verməyib, baxmayaraq ki, biz bunun onlarda olduğunu bilirik. Müharibə bitəndən sonra bizim hərbiçilərdən başqa, yalnız mülki şəxslər arasında 100-dən çox itkimiz var. 100-dən çox insanın 20-dən çoxu minalardan həlak olub. Bu, daha bir müharibə cinayətidir. Çünki müharibə bitib. Niyə siz bizə minaların xəritəsini vermirsiniz ki, biz həmin əraziləri təmizləyə bilək? Ona görə də minaların təmizlənməsi ilə bağlı çox işlər görülməlidir. Minaların təmizlənməsi çox uzun bir prosesdir. Bu, vaxt tələb edir. Çünki bizdə kifayət qədər ixtisaslı kadr yoxdur. Hazırda biz trening təşkil edirik və həmçinin avadanlıq alırıq. İkinci mühüm məsələ və ona artıq start verilib, bu, dəymiş ziyanın hesablanmasıdır. Çünki biz Ermənistanı törətdikləri dağıntılara görə beynəlxalq hüquqi təhsilatlarda məhkəməyə verməyə planlaşdırırıq. Bu səbəbdən biz bütün dağıntıları sənədləşdiririk. Hər bir tikili üçün xüsusi pasportlar yaradırıq ki, bu hüquqi prosedur üçün sənəd olacaq. Və əlbəttə ki, infrastruktur layihələri, çünki biz insanları heç nəyin ortasına göndərə bilmərik. Orada layiqli yaşayış standartları olmalıdır. Biz artıq layihələrə başlamışıq. Mən onlardan bəzilərinin adını seçə bilərəm. Məsələn, Füzulidən Şuşaya, Şuşadan Cəbrayıla, Horadizdən Zəngilana, Bərdədən Ağdama, avtomagistralların tikintisinə artıq başlanılıb. Bunların hamısı ilə bağlı proses artıq gedir. Büdcə təsdiqlənib, elektrik enerjisi istehsalı, xətlər, Şuşaya xət artıq çəkilib, Şuşada elektrik stansiyası tezliklə açılacaq.
And as I said, belki qeyd etdiyim kimi maksimum 2 ilə bütün Qarabağ elektrik enerjisi ilə təchiz olunacaq. Sonra su təchizatı, su kəmərləri yoxdur. İnsanlar ora getsələr nə yiyəcəklər, nə içəcəklər? Kənd təsərrüfatı ilə necə məşğul olacaqlar? Biz düzgün planlaşdırmalıyıq və əlbəttə ki, şəhər salma, çünki hər şey yerlə yeksən edilib və ona görə də yeni şəhər salma layihələr olacaq. Hazırda bununla da bağlı proses gedir. Biz dərhal başlamışıq və sizə deyə bilərəm ki, bizim təsdiqləyəcəyimiz ilk şəhər salma layihəsi Ağdam və həmçinin digər şəhərlərdir. Biz Zəngilanda, kəndlərdən birində pilot layihəyə başlamışıq. Ağıllı kənd. Düşünürəm ki, bərpa işlərinə ola bilsin gələn ay, ola bilsin iyunda başlanacaq. Ümidvaram ki, ilin sonuna dək bu pilot layihə artıq həyata keçiriləcək. Eyni zamanda mən müxtəlif ölkələrdən olan tərəfdaşlarımızla təmaslarım zamanı bizə şəhər salma, kəndlərin tikintisi ilə bağlı ideyalar verə biləcək şirkətləri cəlb etmək üçün bu məsələni qaldırmışam. Biz bu şirkətləri bizimlə işləməyə dəvət etmək istəyirik, çünki bizim tikinti imkanlarımız bu əraziləri bərpa etmək üçün yetərli deyil. Dediyim kimi, biz 4 Lüksemburq bərpa etməliyik. Bu ciddi işdir. Bu səbəbdən onların hamısının nə vaxt qayıdacağını demək çətindir. Amma onlar mərhələli şəkildə qayıdacaqlar. Böyük ehtimal ki, qayıdış infrastruktura yaxın olan kəndlərdən başlayacaq. Məsələn, Ağdam, Füzuli, Cəbrayıldə elektrik və su xətlərini çəkmək daha asandır və yavaş-yavaş biz davam edəcəyik. Eyni zamanda biz hazırda Laçında hava limanının inşasını planlaşdırırıq. Çünki Laçına getmək asan deyil. Oranı inşa etmək üçün yük təyyarələrinə ehtiyac var. Həmçinin Kəlbəcərə də yol çəkilir. Mövcud yol indi Rusiya sülh məramlarının nəzarəti altındadır. Bu yoldan istifadə edirik. Ancaq bəzən nə vaxt və necə olacağı bilinmir. İndi biz çoxlu tunellər inşa etməliyik. Çünki dağların hündürlüyü 3500 metrə çatır və burada əvvəllər yol olmuyub. Beləliklə, dəqiq nə vaxt olacağını demək mənim üçün çətindir. Ancaq ümidvaram ki, gələn ildən etibarən mərhələli şəkildə köçkünlərin ilk qrupu yerləşdirilməlidir. Uğurlar, Allah köməyiniz olsun. Sağ olun. Mən protokoldan kənara çıxıb bir söz demək istəyərdim. Biz sizin Facebook səhifəniz vasitəsilə bu konferansı Pakistanda da canlı yayımlayırıq. Çox sayıda gənc bu konferansı izləyir. Onlar mənə yazdılar ki, sizin liderliyiniz yalnız Azərbaycanlı gənclər üçün yox, elə Pakistanlı gənclər üçün də motivasiya mənbəyidir. Onlar məndən xüsusilə istəyirlər ki, bütün iştirakçılardan Cənab Prezidentin şərəfinə xüsusi alqış istəyin. Çox sağ olun. Artıq sizə təqdim olunub. Gördüyümüz işlərlə bağlı, şəhərlərin əvvəlki görünüşü və dağıntılarla bağlı ilk nüsxə. Bununla bağlı çoxlu kitablar olacaq. Bu ilk nüsxədir. Bu artıq paylanıb. Bu kitabı ilk əldə edənlər sizsiniz. Bir daha bizimlə olduğunuz üçün təşəkkür edirəm. Suallarınız üçün təşəkkür edirəm.